Çox-çox təşəkkür, hörmətli Həbib bəy. Mən də salam arz edirəm otağımızda bu gün huzurları olan bütün həmvətənlərimizə, əziz dostlara, bacı qardaşlara və yoldaşlara. Habelə məxsus salamım vardı otağın əməkçilərinə, sayğılı Həbib bəy, sayğılı Leyla xanım, hörmətli Təbriz bəy, Qızıl baş bəy və başqa əziz dostlar. Çox maraqlı konudur bugünün konusu əziz dostlar. Mən ümid edirəm səs də gəlir. Və elə bahəmlikdə ki, bu bəhsləri qabağa aparaq, Həbib bəy çox yaxşı vurğuladılar. Marksizm məsələsi, kullan Marksın özü, bu bir dəryadır, müxtəlif açılardan, zaviyələrdən baxılmış, elə Marksın öz zamanından. Marksizmin fəlsəfəsinə və bir çox marksisti məktəblər, perspektivlər var elə bu gün də. Ona cəhət bir saatlıq, 2 saatlıq söhbətdə bunu hər tərəfli mükəmməl açıqlamaq olmaz. Mütləq mən səy eləyəcəyəm marksizmin bu gün, Marksın öz düşüncəsinin və o yeni çağdaş başqa marksist perspektivlərinin o cəmbələrinə daha çox toxunam ki, məmulən biz İran ədəbiyyatında onlarla çox tanış olmamışıq və ya çox əsərzad yazılmamış o haqlarda və ya tərcüməzad işi olmamışdı. Elə başlayaq birinci dəfə Marksın özündən. Bu internetin açılması bir çox bərəkəti var. Elə biri də budur ki, adam məcbur dəyib bayoqrafıdan başlaya. Orada elə Wikipediyada zat da vardı. Hər kim baxsa ki, Marks kimidir, nədir oldu, harda doğulmuşdu və o yaşamının hadisələri zadı. Mən o detailə geçməyəcəyəm ki, vaxtı qoyaq, enerjini qoyaq əsl məsələlərin, əsas məsələlərin üstünə. Yetər bunu deyim ki, bildiyiniz kimi Karl Marx 1818-də deməli Almanda doğulur. Təhsilini idamə verir elə o öz şəhərində, sonra Bonn Universitetinə daxil olur, əvvəl hüquq oxur, sonra təmayül tapır fəlsəfiyə və getir fəlsəfə oxur və Berlin Danışqahına daxil olur. Sonra elə Almanın özündə başqa danışqahlara gedir. Çünki bunun o tezi, indi sözün gedişatında gələcəyəm, çox radikal bir tez yazmışdı. Ona cəhət o konservativ professorlar, ustadlar Berlin Universitetində qəbul eləmirlər və qəbul eləmə ehtimalı verir, ona cəhət gedir başqa universitetə. Çox hadisəli bir yaşamı vardı. Elə həm deməli Almanın öz içində gəzir, dolanır düşüncələrinə görə, həm də sonra tezini də qurtardıqdan sonra, mədrəkini aldıqdan sonra keçir Avropanın başqa ölkələrinə, Fransadan, Belçikdən tutmuş və nəhayət gəlir London, İngilistanın London şəhərində məskunlaşır və oranı ən əbədi deməli mənzili kimi seçir, əlbəttə bir siyasi pənahəndə kimi. Əziz dostlar, elə o Komünist Manifestosu bir məruf, məşhur cümlə ilə başlayır ki, Avropada bir ruh gəzməkdədir. Bir baxımdan deyə bilirik ki, elə o ruh Karl Marx'ın özü imiş. Bu elə həm Almanın şəhərlərini gəzir, öz düşüncəsinə zada görə, həm də Avropanı ayaqdan salır. Bir jurnalist kimi, mühəqqiq kimi, tədqiqatçı kimi, bir alim və ziyalı, filosof kimi çalışır. Və o dediyim kimi bunun yaşamı özü çox calibdir, yəni oxumalıdır, bilməlidir. Onu da elə yaxşıdır ki, online qaynaqlardan oxuyaq. Bir sual ki, üzləşirik bu gün, budur ki, biz Marksın nə önəmi var? Niyə əslən Marksdan danışaq? Daha doğrusu bunu belə deyə bilirik ki, niyə bu gün Marks, baxmayaraq ki, dostlar da dedilər, Sovyet sistemi yıxılmış, artıq bir çox hadisələr dünyada qabağa gəlmiş, Berlin duvarı sınmış və sair və sair. Niyə Marks hələ durur? Yəni siz indi hər universitetə dünyada gedəsiz, sosial bilimlər departamentlərinə, fəlsəfiyə, economics departamentlərinə görərsiniz ki, Marks ordadır, Marksın əsərləri tədris olunur, Marksın haqqında kurslar tədris olunur və akademik jurnallar çıxır ki, öz konularını ixtisas vermişlər Marksa və onun düşüncələrinə. Bu önəmlidir, onun üçün ki, Marks bir fikirlər, bir nəzəriyyələr, teorilər gətirmiş ki, zamanın testini vurub aşmış və elə bunun fikirləri indi də
bir çoxu təzədi və təzəliyini saxlayıb hifz eləmiş. Ona cəhətdə dünya maraq göstərir və oxuyur. Bunun deməsi və bilməsi onun üçün önəmlidir ki, indi biz görürük, məsələn, İran kontekstində, Azərbaycan kontekstində əcibə qəribə bəhslər gedir. Məsələn, görürsən, kulli marksizmin historisi, tarixi, nailiyyəti zadi bir iki paraqraf yazı ilə, zadi ilə ləkələnir və qaranlığa çəkilir. Mühümdür ki, bilə, əslən, bu Marks kim idi, bu nə inibdi, nə deyibdi, nə istəyib və nə cür təsirlər buraxıb. Əgər, məsələn, nəm Kanadada Amerikanın özündəki kapitalizmin lap başıdır, Avropada, Afrikada, bütün Hindistanda, bütün dünya ölkələrində bugün Marksı oxuyurlar və Marksdan öyrəşirlər. Biz Azərbaycanlılar niyə duraq əlimizə bir çomaq götürək və düşək bu yazıq Marksın canına? Məncə illəti ordadır ki, təbiidir bizim o imkanımız olmayıb ki, oxuyaq elmi şəkildə, akademik şəkildə, görək Marksın fikri nəymiş, nə cür bir insanmış, nə istirmiş və nəhayət də iş gəlib yetişibdir buraya. O İran kontekstində də, o tərəfdən də o Sovyetlərin təcrübəsi və dostlar da dedilər, Stalinçilik, o şərq ölkələrində yaranmış marksizmin varianti, nəmmaoçuluq, troteskiçilik və s. və s. Bunlar da deməli artırıblar bu çaşbaş vurmalara, confusiona və nəhayət çox belə bir qaranlıq təsvir əldə edilmiş Marksdan. Marks birinci növbədə onun üçün önəmlidir ki, dediyim kimi, indi siz əgər istəyəsiniz, İctimai və siyasi bilimlərin hər sahəsində qalın qəyin bir bilgiyə, məlumata sahib olasınız. Məsələn, bir mədrək arasınız bir universitetdən, bir akademik mədrək. Gərək ən azı Marksın əsaslarını biləsiniz. Tüm disiplinlər Marksdan təsir almışlar. Bir çoxu da elə Marksın düşüncəsi ilə bir növ dialoqla gəlişmişlər və inkişaf etmişlər özlərini. Elə bizim, məsələn, bu sosioloji disiplini. Məsələn, hətta o political science-ə baxsaz, iqtisadiyyata baxsaz və calib oradadır ki, fəlsəfənin özünə baxsaz. Calib oradadır ki, bunların hamısı da Marksı mənimsəmişlər. Yəni, bir sosioloq həməşə deyər ki, Marks bir sosioloqdur və sosiolojinin binasını bu qoyub. Bir ekonomist çox çətindir ki, Marksı göz önünə sala, ignore eləyə, çünki eləmək olmaz, əgər istəyə doğru düzgün bir nəzəriyyə verə. Bir filosof əgər kritikal baxışı olsa, hətmən Marksı bir filosof kimi bilər və tanıtdırar. Olmasa da yenə məcburdur o çalışlar ki, Marks özündən qabaq ki, fəlsəfənin, məsələn, Hegelçiliyin, Kantın fəlsəfəsinin və s. və s. qabağına qoymuş, gərək ona bir not cavab verə və verə bilmək imkanı ola. Əgər olmasa, təbii ki, bir yerə yetişə bilməz. Bəs bütün bu sahələrdə, sosiolojidən tutmuş, antropolojidən tutmuş, fəlsəfədən tutmuş, siyasi elmlərdən tutmuş, hətta ədəbi nəzəriyyələrəcən Marksın izi və rəddi vardı və Marksist teorisinin böyük bir təsiri vardı. Bildiyiniz kimi, Marksizmin çeşitli variantları vardı. Elə Marksın öz zamanından bu başladı. Bir serilər tapıldılar ki, Marksizmə mekaniki halda baxdılar ki, hər şeyi iqtisad təyin edər və bu ikiliklərə boyun qoymaq ki, işçi ilə məsələn, burjuvazlı mübarizəsi filan, onlar da öz yerlərində çox mühümmüdür, indi gələcəyəm. Müntəq onların baxışı üçün çox dərin dəyirdi və dialektikal bir metoda dayanmırdı. Elə Marks özü də bunlara gələndə dedi ki, mən özüm bir şey bilirəm, o da budur ki, mən Marksist deyiləm. Yəni, öz zamanından bu bəhslər başlanmışdı və bu da çox təbiidir. Yəni, bütün teorik işlərə, fəlsəfi, nəzəri işlərə müxtəlif təfsir olar. Yəni, siz heç zaman bir cürə təfsir əldə edə bilməzsiniz. Bir cürə təfsir filvağa elə həman fundamentalism olur. Ki, durur deyir ki, mütləq bir qəraət vardır, məsələn, filan kitabdan, filan əsərdən və hər kim mən deyən qəraəti, mən deyən təfsiri qəbul eləməsə, kafərdir, filandır, filandır. Ona cəhət, bir cəmbədən bu çox təbiidir, başqa cəmbədən marksizmin əsas təməlləri vardı ki, onun da altından qaçmaq olmaz ki, təfsir zat bəhanəsi ilə zadı ilə deyəsən ki, yox, mənim təfsirim başqa cürədir ki, mən onlara indi gələcəyəm. Bəs deməli,
Humanist Marksizm vardı, yapısal Marksizm vardı, structural Marksizm, feminist Marksizm vardı, scientific Marksizm vardı, ilmi Marksizm, postmodern, poststructuralist Marksizm, postkolonyal Marksizm, tutunca edin. Bu azı nişan verir ki, Marx bir şahs olarak ne kadar təsir bırakmış ilm tarihinde. Yani bunu danmak olmaz. Bizler əgər mütəfəkkir insanlar olsaq, birinci mərhələdə gərək bu sualı soruşaq ki, bu nədir bir şəxs imiş ki, elmin tarixinə və gəlişməsinə belə təsir buraxmış. O suala cavab tapmaq üçün də gərək təmkinlə, səbrlə, hövsələ ilə gedək, oxuyaq, axtarışaq və heç olmasa bir sağlam bir düşüncəyə bu həqdə sahib olaq. Bu, o məniyyədə heç elə adam geçsin, marksist olsun. Vəli təbiisi budur ki, siz hətta istəyəsiniz bir şəxsi onun fikrin düşüncəsini rədd eləyəsiniz də, gərək əvvəl adam bilə ki, bunun düşüncəsi nə imiş və nə əsasdaymış. Ona cəhət Marksi doğru düzgün biçimdə başa düşmək çox zəruridir. O teorik təsirlərdən, fəlsəfi təsirlərdən əlavə bildiyiniz kimi elə 1990-lara qədər bir növ marksizmidən və Marksın düşüncəsindən təsir almaq nəticəsində ən azı dünyanın yarısı özünü bir cürə sosialist ya marksisti dövlət sisteminə malik eləməyi başarmışdı və başara bilirdi və müxtəlif partiyalar, qruplar, təşkilatlar var idilər ki, çalışırdılar dostlar dediyi kimi, hətta İran kimi bir yerdə də məsələn bir növ sosializm, ya marksizm və kommunistik bir dövlət sistemi əldə etsinlər. Yenə də bu qayıdır o fikrin, teorinin və düşüncənin gücünə. Yəni götürüb elə qələmi bir sətirdə deyə bilmərik ki, hə Marks da kafirmiş, məlunumuş, qurtarın getsin filan. O bir alimana təbii ki, bir iş deyir. Bunu da bilmək mühümdür ki, Marksizm intiqadi teorinin bir üzvüdür. Sosial və fəlsəfi bilimlərdə bir qismət vardı, ona deyirlər intiqadi teori. İndi bu iki cürədir. Biri Frankfurt mədrəsəsinin təsiri altında gəlmiş ki, onu indi söhbətlərin gedişatında deyəcəyəm. Vəli ümumi halda intiqadi teori, tənqidi teori, critical theory o teorilərə deyirlər ki, bunlar istəyirlər eyni halda ki, cəmiyyəti, toplumu təcziyə təhlil edirlər, həmin toplumu müsbət halda da dəyişdirsinlər. Yəni işi sırf təcziyə təhlil deyil. Bəlkə istir o cəmiyyəti də bir cürə səadətə yetirsin. Marksizm bu cür bir teoriya ailəsinə aiddir. Elə o cür də feminizm, o cür də postkolonializm və bir çox mütərəqqi teorilər. Elə Marks özü də o Fürbaxa ki yazmış o məruf tezlərdə, tezlərin birində deyir ki, İndiyə qədər, yəni Marksın zamanına qədər filosoflar istəmişlər ki, dünyanı təfsir etsinlər, hədəf ancaq dünyanı dəyişməkdir. Bəs burada da Marks çox kəsinliklə baxışları və görüşləri fərq elir özündən qabaqçı filosoflarla, o cümlədən Hegellə. Mən Hegelə geçməmişdən qabaq və Marksın o təsir aldığı qaynaqlara geçməmişdən qabaq bir iki kəlmədə Friedrich Engels-dən deyim. Tüm bu Engels'in də məmulən adı bildiyiniz kimi həməşə bir çox hallarda elə Marx'la bir yerdə gəlir. Engels təbii ki, Marx'ın çox yaxın yoldaşlarındandır. Bunlar Marx Fransaya getdikdən sonra Paris'də görüşdülər. Mütləq onunla qabaq da elə Engels özü deyib ki, Marx'ın əsərlərini mən təqib elərdim və müstəqim halda İkimiz də bir növ müştərək fikirlərə yetişmişdik ki, kapitalizm hara gedir, o materialist tarixi və bu cür şeylər sahəsində. Müntəqə deyir ki, Marksın mən əsərləri ilə tanış olduqdan sonra daha itiləndi bu baxışım. Və elə o zamandan da bunların, deməli, rəfaqəti başlayır. Bahəm yazırlar, işləyirlər, bir çox əsərlərini müştərək halda təlif etmişlər. O biri tərəfdən də Engels özü deməli bir bu öz dilimizdə bugünkü zadından desək bir kapitalist, sərmayədar ailəsindən idi. Bunların
karxanaları, fabrikaları var idi, mali vəziyyətdən vəziləri yaxşı idi. Amma Marx çünki bir siyasi refüji kimi, qaçqın kimi filvağa o Avropa şəhərlərində zətdə yaşayırdı. Mali imkanatı zadı o qədər yox idi. Yəni çox tam, xüsusən ömrünün axırında tam məhrumiyyətlə yaşadı və hətta uşaqlarının biri ikisini də elə aclıqdan ölüb tələf olub getdilər. Engels deməli mali baxımından da Marxın əlindən tuturdu başardığı qədər. Bir də Marxın əl yazısı çox belə qatma qarışıq imiş. Oxumaq zət çox çətin olarmış. Engels orada da Marxa köməkli eləyibdi. Marxın yazılarını bu edit elərmiş. Və s. və s. Və Marx öləndən də sonraki o əl yazıların bir çoxu, xüsusən Kapitalın, Das Kapitalın 2-ci və 3-cü cildi dərvağa Marxın ölümündən sonra çap oldu ki, onu da Engels topladı və çapa yetirdi. Bunların bir çox iştirakatı vardı, müntəq bunların təfəkküründə ayrılıqlar da var idi. Məsələn, Engels önəmi verirdi bir növ elmi sosializmə. Bu cür ki, yəni bu deyirdi, biz istəsək də, istəməsək də sosializm bir elmi bir məqulədir. Yəni, elmlə üst-üstə düşür. Yəni, bunun gəlməsi və bunun toplumlara hakim olması qaçılmazdır. Elm bunu göstərir. Və bu da çox bir sadə bəhsin üstündə durur. Elə indi də o zamanda bunlar deyirlər ki, Engels yəni deyirdi, filvağa Marx kəşf eləmiş tarixin gedişatını, movementini və Marxın mütaliələri göstərir ki, elə o cür ki, fərz eləyin, bərdədarlıq sistemindən gəlmiş feodalizmdən burjuva sisteminə, elə bu sistemlərində biri o birisindən zaman baxımından mütərəqqidir, o cür də gələcəkdə də bu kapitalist sistemi öz yerini verəcək sosializmə və sosializmdən də sonra təbii ki, bir növ komünizm gəlib hakim olacaq ki, çox yazıblar onların üstündə. Engels deyirdi ki, bu scientific bir prosesdir, yəni bir elmi prosesdir. Bunu sualzad altına çəkmək olmaz, siz müvafiq olasınız da, olmayasınız da, bu cəbri tarixdir, gələcək və geçəcək. Müntəq təbii ki, bunlar deyirdilər, əgər işçilər qalxalar ayağa, vırıb o zəncirlərini qıralar, sistemi dəyişələr, yeyinləşdirəcəklə bu prosesi. Müntəq Marxın öz yazılarında o cür qətiyyətlə cəbridən zatdan söz getmir. Düzdür, qaçaraq hərdəm işarə eləyir. Vəli, yəni, o determinizm Marxda çox azdır. Marxın scientific elmi cəmbəsi var, həm də humanisti cəmbəsi var. Yəni, bir növ humanitarian baxışı da vardır, eyni halda elmə də çox önəm verir. Vəli, Engelsin baxışı daha çox elmidir və bu elmi baxışlar da indi biraz sonra sual altına getmişlər. Elə keçən dəfə danışırdıq, məsələn, bu postmodernizm zat baxışı ilə o elmiçilik, yəni scientism və pozitivizm, o ki, mütləq halda deyirsiniz ki, hətmən sosializm gələcək, içtinab napəzirdir, o cür mütləq bilgilər, mütləq baxışlar biraz problematik olublar bu günlər. Və Marx heç zaman özü o cür baxmayıbdır, amma baxmayaraq ki, Marxın yazılarının içində də vardı ki, məsələn, texnologiyanın əhəmiyyəti və texnologiyanın dərvağa cəbri təsirlərindən zatdan hərdən danışır. Müntəq ümumi halda humanist cəmbəsi də çox-çoxdur və çox belə açıq, səyyal bir təcziyyə təhlilə çox önəm vermiş. Bəs bir fərqləri bunların və Engels'in deməli, başqa təsiri ki, olubdur. Onun o məruf kitabıdır. The Origin of the Family, Private Property and the State. Ailə xüsusi malikiyyət və dövlətin orijini, kökü. Bu kitabda elə indi feminist teorisində də və xüsusi malikiyyət teorilərinə gedəndə klasik əsərlərdən biri sayılır və o da elə özlüyündə müstəqil halda Engelsin deməli ən azı akademik mərkəzlərdə.
Əziz dostlar, Marksın özü bilirsiniz ki, o qədər yazıbdı da ömrünün deməli ilə bir çox hissəsini yazmaq işi ilə məşğul olubdu. Hətta bu adam, həttəmən eşidibsiniz, öləndə də elə o British Museum-un muzəsinin, yəni Britaniyanın muzəsinin kitabxanasında ölür. O mütaliə mizinin dalısında gedirlər, görürlər ki, nə bu qalaq-qalaq kitab, mitab, əl yazısı zadə o mizin üstündə elə o cürdə, o halda da ölür. Bəs bu adam çox yazıb, çox yaradıb, çox terminlər yaradıb, özü dərc eləmiş və marksizmin də özünə məxsus dikşinərisi var. Çox da belə bir qətur bir dikşineridir ki, fəqət marksizmin və marksizmə aid terminləri açıqlayırlar. Ona cəhət dediyim kimi, təbii bizim vaxtımız yoxdur onların hamısına, ya hətta bir çoxuna toxunmağa. Mütləq mən burada bir-iki dənə o mühüm, önəmli terminlərdən çox qaçaraq danışacağım ki, elə bugün öz bəhslərimizdə əhəmiyyətlidirlər. Məsələn, Azərbaycan söyləmində və ya İran məsələsində zatda öz danışıqlarımızda və bəlkə də bu söhbətin gedişatında bu sözlərə işarə eləyəm. Ona cəhət bir qısaraq bir bunları açıqlamağın da zərəri yoxdur. Bunların biri false consciousness-dir. Yanlış düşüncə, tərsə şüür. Yəni bir növ termindir ki, Marx Kenədə bunu özü dərc eləmiş. Bir halətə dəlalət eləyir ki, siz öz durumunuzu doğru düzgün harda təşxis verə bilmisiniz. Elə eynən dostlar da dedilər Azərbaycan məsələsində bu axırlərə qədər əslən rasizmdən söz getməzdi. Ariyaçılıqdan, ariyaçılıq bir hegemonik bir söyləm kimi heç zaman tənqid edilməmişdi. Yəni, heç kimin zehninə yetişməmişdi ki, baxala görələ, məsələn, Farsın hegemonisini o söyləm necə gətirib burada bərkidibdi. Marx buna deyir, false consciousness, o zaman ki, məsələn, Azərbaycanlı durur, enerjisini bu cür yerlərə qoymaq əvəzinə ki, nə cür ariya pərəsliyi çəkim tənqid altına, nə cür onunla mübarizə eləyim, nə cür rasizmlə mübarizə eləyim, hələ durub gedib görür ki, məsələn, Təxtəcəmşiddə ariyanın o əyinin ağzı şümala baxır ya cənuba, bizim çox bir ziyarlarımız ömür qoyubla bu cür zatların üstündə. Marx bu cür baxışlara deyir, yanlış düşüncə. Və o zaman ki, görürsünüz, işçi təbəqəsi gəlir, öz mənafeyini başa düşmür, durub o kapitalist təbəqəsinin yolunda sinə vurur, nəm, yaxasını yırtır, nəm, neynir. Amerikada bugün görürsünüz da, Barack Obama gəlib deyir ki, gətirin kasıblara, deməli, behdaş dərman biməsi verək, bəzi bu kasıblar ki, özləri də işsizdirlər, elə o məsələdən bunlar istifadə edəcəklər, bunlar görürsünüz, düşüblər araya ki, yox, bu cür olsa bu olur sosialist, bu adam sosialistdir, nəm istir bizi Kubaya bənzədə, Kanadaya bənzədə, neynəyə? Marx deyir ki, axı sən niyə narahatsan? Bu istir gətirə sənə o imkanatı verir, o milyarderin ehtiyacı yoxdur ki. Yəni, o cür bir görüşlərə, baxışlara deyir ki, yanlış düşüncə. Bir qrup, bir xalq, bir insanlar öz mənafelərinin nə olduğunu dərk eləmirlər və dururlar o müsəllət qrupun mənafeyinin yolunda canfişanlıq elirlər. İndi bu olar müxtəlif sahələrdə olsun, o cümlədən ırq məsələsində və ırqçılıq məsələsində bizim kontekstdə və ola bilər iqtisadi məsələlərdə olsun ki, Marksın da əsli təkiyyəsi oradır və çox dərindən bu cür zatları təcrübə təhlil edir və məzhəbin rolunu göstərir burada ki, indi sonra gələcəyəm nə cür baxıb məzhəbə. Dinin yəni rolunu və din özü bir, deməli, o cür bir yanlış düşüncə kimi necə insanları caydırır öz yerindən, fikri baxımından və bunlar onun əvəzinə ki, durala bunları istismar zəncirə çəkənin əleyhinə mübarizə aparalar, hələ durubla, məsələn, enerjilərini qoyubla ki, nəm, iynənin o, deməli,
deşiyindən neçə mələkə geçər və nə axirətdə bizə nə huri verəcəklər, qılman verəcəklər, nə eləyəcəklər, nə eləyəcəklər. Marx bunlara ideoloji deyir, həm də yanlış düşüncə, false consciousness deyir və bunlar da Marxa görə həmişə o müsəllət qrupun yaratdıqları düşüncələr və ideolojilardılar ta işçi təbəqəsi, zəhmətkeş təbəqəsi, zülm altında qalan bir sözlə desək, öz mənafeyini doğru düzgün halda başa düşə bilməsin. Bu, bəs çox-çox mühüm bir termindir ki, elə indi də istifadəsi vardır. Bəs bunlar nəyinəsinlər? Gəlir, təbəqati düşüncədən, şüürdən danışır, agahiyyə təbəqatidən, sinifsəl düşüncə və ayıqlıqdan danışır. Deyir, birinci mərhələdə bir işçi qrubu, işçi insan ki, bunun əlinin əməyi istismar olunur, bu cərəh bir növ sinifsəl oyaqlığa yetişə. O birinci məsələdir. Yenə Azərbaycan məsələsində də elə hakimdir. Bir xalq ki, istehmar zəncirinin altındadır. Birincisi gərək bunu bilə ki, bu istehmar zəncirinin altındadır. İkincisi sonra başlaya gərək yollar axtara ki, bu zənciri necə qıraq. Bu önəmlidir ki, Azərbaycan məsələsində rəb verək. Ona görə ki, elə bizə bənzər xalqların aydınları o cümlədən, məsələn, Frans Fanon, M. Sezer, Əl-Cəzayir inqilabında, orada, burada, o üçüncü dünya kontekstində bunlar da elə gəldilər, Marksdan bu düşüncələri aldılar, müntəha milli qurtuluş mübarizə yolunda istifadə elədilər. Demək, Marksın düşüncələrinin o inqilabi karakteri vardı ki, bütün məzlumlar faydalanmışla bunun düşüncələrindən. Feminizm özü çox faydalanmış. Bir iş ki, o klasik feminist görmüş, Marksdakı sinif, təbəqə birinci yer daşıyır. Bunlar o təbəqəni götürüblər, onun yerinə cinsiyyət qoyublar. Çox sadə desək. Və bütün o təcziyyə təhlillərdən, o dərin analizlərdən öz cinsiyyətlərinin yolunda faydalanmışlar. Və istehmara məruz qalmış xalqlar da eyni işi görmüşlər. Və Azərbaycanda da indi vaxt olsa danışacaq, elə böyük pişəvəri də eyni işi görmüş. Əziz dostlar, o zaman ki, Marx deyir, o ayıqlığa yetişdi işçi təbəqəsi özünün birinci vəhlədə bir təbəqə olmağını bildi, sonra da o təbəqəni bir gücə çevirdi ki, bunun azadlığı yolunda çalışır, o mərhələdə bu inqilabi ayıqlığa yetişir. Yəni, bir növ revolutionary consciousness tapır ki, burada inqilab mərhələsi başlanır. İstir o zəncirləri qırsın və özünü azad etsin. Bu, onu göstərir ki, düşüncə ilə, fikir ilə əməli mübarizənin sıx rabitəsi var. Yenə də çox mühümdür. İndi görürük ki, bir növ kasıblıq var Azərbaycan mübarizəsində bu cəmbələrdə. Elə biri, məsələn, istir feminizmdən danışa, marksizmdən danışa, istimai ədalətdən danışa, 5-6 dənə yaman yoğuz o yandan bir yandan istirlə onun səsini kəssinlər. Halbuki, əgər istəyək doğru düzgün mübarizə eləyək, gərək doğru düzgün fikir ilə, düşüncə ilə, teori ilə meydana çıxaq. Marx gəldi ona dedi, inqilabi düşüncə. Məsələn, bu deyir ki, heç çox ehtimal bir əkincidə o cür bir inqilabi düşüncə olmaya. Müəyyən şəraitlərə görə sənəti işçidir ki, o cür inqilabi düşüncəyə, şuura və ayıqlığa yetişir ki, vırsın sistemi dağılsın və öz zəncirlərini qırsın. Mən elə çox sürətlə gedim. Bir çox zatlar yazmışdım ki, burada onların çoxunu deməyəcəyəm bu terminlərdən. Yenə də azaldım. Burada bir ikisini vəli mühümmüdür, şəhətmən deyim. Alış-veriş dəyəri, qiyməti. Exchange value. Bu bir nazaddır ki, bu kalaların fərz eləyin qiyməti bazarda. Marx bunu gətiribdir istifadə ərzişinin, istifadə dəyəri ilə alış-veriş dəyərini bir-birinin qarşında qoymuş. Alış-veriş dəyəri, o qiymət ki, məsələn, cinsləri bazarda, odur ki, fərz eləyin, indi burada məsələn, mənim qabağımda bir miz vardı. Bu mizin biləxərə bir işçinin əlinin əməyidir. Fərz eləyək, bunun üstündə bir işçi işləmiş, 10 saat iş qoymuş və hər saatına 10 dolar almış. Bu olur 100 dolar.
Amma mən gedib bunu bazardan alanda 500 dolar buna pul verirəm. Marks deyir, o 400 dolar izafə hara getdi? Buna deyir, izafi ərziş. O filvağa gedir sərmayədarın cibinə. Və marksizmə görə bu sərmayədar burada heç bir iş görməyib. Şayad indi siz deyəsiniz, biləxərə o maddələr gəlibdir, xam məvad filan, bunun deməli düzəlişində zatda istifadə olunubdur filan. Marksizm baxımından da o məccani bir şeydir, təbiətinkidir. Yəni məvaddı xam təbiətdən çıxır. O heç kimin ona malikiyyəti yoxdur və gərək olmaya. Gene də o xaricərin, işçinin zəhmət təbiətdən tər tökür, gətirir onu, deməli, dəyişdirir və bir mizə təbdil eləyir, bir kompüterə təbdil eləyir. Hətta onun dalısında yatan fikir də bir növ fikri zəhmətdir. Intellectual labor-dır yəni. Bəs bu deyir o, bunun dərvağa məsrəf ərzişi gərək olaydı 100 dolar. Çünki xaricər 100 dolar alıb. Halbuki bazarda satılır 500 dolara və o izafə 400 dolar gedir sərmayədarın cibinə. Baxmayaraq ki, sərmayədar burada heç xəllaq bir iş görməmiş. O da bunun çox çox yazıb da, əlbəttə elə bu haqda da bir kitabı vardı. Ki mən keçmirəm, vəli şayət söhbətin gedişatında üçün işarə eləyət dedim, o mühümmüdür. Burjuvazi təbəqəsidir, proletar təbəqəsidir, burjuvazi yəni kapitalist təbəqə. Onlar ki, deməli, tolid vəsilələrinə malikdirlər. Məsələn, yerdir, nəm, texnolojidir, maşinalatdır, bunların təməllükündədirlər. Xüsusən indi bugünkü dünyada. Proletar da o sənəti işçidir ki, heç bir zadı yoxdur, fəqət gedir, alnının təri ilə, qolunun gücü ilə işləyir və öz umuratını o cür geçirdir. İndi gene de mən qısa kəsirəm burada bu terminlərdən ta geçəm əsli məsələyə ki, çox yormayam siz əzizləri və çox da uzuna çəkməyə söhbətlər. Terminlər fəqət bir misallarıdır ki, bunu göstərəm ki, niyə marksizm məsələn bu gün sosial bilimlərdə, sosiolojidə məsələn önəmlidir. Çünki sosiolojidə siz bu terminlərin alan mənisini bilməsəz, əslən bir mədrək ala bilməzsiniz. Yəni o qədər bu təsir buraxmış və ona cəhətdə mühümmüdür ki, bizim dostlar gəlib elə o asanlığa, yəni rədd eləməyələr bu cür böyük bir mütəfəkkirləri. Saygılı dostlar, Marksın fikrinə təsir qoyan insanlar, birincisi elə onun ustadı Hegel olmuş. Mütləq Hegel'dən qabaq mən bir iki kəlmə bir Yunan filosofu Epikuros'tan deyim. Çünkü Marx'ın demeli döktürlük tezi bu Epikuros'un üstündədir. Ve bu nişan verir ki, elə materialisme Marx gənciliyindən bir çox təmayülü varmış. Bu Epikuros bir adamıdır ki, demək olar Yunan tarixində birinci dəfə çox metodik halda getdi, qeyri-cəbri fenomenlərdən danışdı, indeterminizm. Yəni dedi, cəbrizat yoxdur, məsələn, kainatın yaranmasında, insanların nəm yaradılmasında, hardan gəlmişik, hara gedirik filan, nə nəzm-nizam var, nə cəbr vardı, nə hesab-kitab vardı bu ölümdən zatdan sonra. Bu bir növ çox belə maddi, materialistik fəlsəfə və düşüncə sistemi özü getdi. Şeylə indi də vardı. Epikuryanizm bir növ şeydir. Google'da da vursanız görərsiniz ki, bu bir növ məktəbdir və bir növ məzhəb kimi bir şeydir. Yəni tərəfdarları vardı və bunun dalısına düşənlər var. Çox da ittifaqən insancıl bir dünya görüşüdür. Bu aparır o zaman hələ fərz eləyə 341-270 Common Era'dan qabaq yaşamış. O ümumi halda desək 300 il milattan qabaq, eradan qabaq yaşayan Epikuros. O zaman gətirir elmi metodun bünyadını qoyur, deyir ki, aynən aləmi qeyb filan zat yoxdur, elə hər nə mənə vardı, gərək elmi halda təcziyə təhlil eləyək və bir seri nəticələr çıxaraq. Və bu sekülyarizm düşüncəsinin də binasını bu o zaman qoyur. Yəni o ruhaniyyət cəmməsi ilə mənəviyyət cəmməsinin zadını kamilən atır və deyir, hər zat elə bu deməli atomların kainatda, fəzada
gərdişlərinin nəticəsidir və bu gəzməklərdə, gərdişlərdə də heç cürə hesab-kitab nəzm-nizam yoxdur. O yazıbdır o zəminədə, çox da o zaman yazıb və Marx gedib bunun işini axtarışmış. Bunun deməli dünya görüşü çox sadə prinsiplər əsasındadır. Epikürüsün. Bu deyir ki, ləzzət və ağrı prinsipləri var bütün insanlarda. Və çox sadəcə deyir ki, o zat ki, sizə ləzzət verir, gedin onun dalısıca, o zat ki, sizi incidir, ondan pərhiz edin, eyni halda onu başqasının da başına gətirməyin. Başqasını da o işlərə məruz qoymayın ki, istəmirsiniz, siz o cür işlərə, əməllərə məruz qalasınız. Deyir, əgər insanlar bunu təqib eləsələ bu sadə fəlsəfəni, elə insan toplumları çox belə aramış halında və ədalət halında yaşaya bilər. Və onları əlbəttə açıqlayır ki, məsələn, burada ölümün, ölümlə qorxmağın zadın rolu nədir? Deyir, heç zad. O zaman ki, ölürsən, hər zad qurtarır gedir. Çünki sən hissin yoxdur hələ görəsən nə olacaq filan. Bu hayküy, şüvən filan, bu qalanların məsələsidir. Da ölünün o, ölüyə bir rəfti yoxdur o cür zadların. O zaman ki, zehnə bu geçdi ki, elə hər nə mənə var, bu dünyadır, bilaxərə qurtarandan da sonra heç kim bilmir nə mənə olacaq. Kainatın bir parçası olursan hər halda, da deyir ki, bu çox məsələləri həll elər insanlara. Hər halda o zaman 300 il miladdan qabaq bu fikrinə girmiş meydana ki çox həssas bir fəlsəfədir və Marx da getdi öz döktürlük tezini bu adamın, yəni Epikürüsün təbiət fəlsəfəsi ilə Demokratesin təbiət fəlsəfəsinin araşdırılması və bunların təfavütləri əsasında yazdı. Ki, o demokratist də elə bu Epikürüsün ustadı hesablanır, mütləq ondan çox yazızat əldə qalmayıb. Elə Marxın işi bu həqdə də ən orijinal işlərdən biridir. Elə o zaman o gedib onu tapıb yazıb, vəli çox belə bir sekular bir açıdan ki, öz zamanında çox belə radikal və mütərəqqi bir baxışıdır və dediyim kimi, hətta Berlin Universitetində də bunu qəbul eləmədilər ki, bərrəs eləsində məcbur oldu apara başqa bir universitəyə. İkinci böyük alim ki, Marxa bətər təsir buraxmış bildiyiniz kimi Friedrich Hegeldir. Hegel də 17-70-də anadan olmuş, 18-31-də ömrünü dəyişmiş. Marx filvağa bir qrupa təəllüq tapır gənclik zamanında ki, onlara gənc hegeliyənlər, gənc hegelçilər deyərmişlər, young hegeliyans, young hegeliyanizm. Bu müntəq sonra bunlardan ayrılır və onun da böyük bir hekayəsi var ki, nəcr olur, ayrılır, eləyir ki, indi burada keçməyək. Müntəq əsli zat ki, Marx hegeldən alır, hegelin dialektik sistemidir. Bilirsiniz ki, bu birinci dəfə bunu Hegel buna deməli mütəvəccüh olmuşdu, əlbəttə Əflatunda da vardı. Bir baxımdan elə keçən dəfə bizim saygılı dostlardan, səhv eləməsəm hörmətli Urmudan bəy də buyurdu, hətta Moğoləvidə də vardı bu ziddilərin cəngi. Mütəvəccüh Hegel bunu fəlsəfiləşdirir və metodik bir halda meydana qoyur, dialektik fəlsəfəsi. Hegelə görə bütün tarixin hərəkəti bu dialektikin əsasındadır. Yəni, tarixin hərəkəti ziddilərin savaşması əsasındadır. Bu gətirir, bunların birinə deyir tez, thesis, o birisinə deyir antitez. Bütün sahələrdə hakimdir. Bunlar ikisi vuruşurlar, nəticə olur bir sentez, yəni bu ikisinin davasının nəticəsində yeni bir halət meydana girir ki, ona sentez deyir və bu sentez özü də yaranmaq həmin başlar öz ziddini yaratmağa. Yenə də o təzə yaranmış tez başlar bu sentez ilə davaya, şavaya, mübarizəyə və mururi zamanda o da öz sentezini yaradır, yenə bu sentez öz tezini, tez antitezini və ilaxər gedişat bu cür gedir. Məsələn, deyir ki, varlıqdır, varlığın qabağında heçlikdir. Heç zat yoxdur, bu tərəfdə də deyirik, bir zat var. Bunlar ikisi savaşdadırlar, nəticə olur, bir növ oluşmaq, bir zat araya çıxmaq.
Ya məsələn deyir, idədir, ideyadır, onun müqabilində təbiətdir. Biri fikirdir, məsələn, biri konkret bir varlıqdır. Bunların savaşması nəticəsində ruh nə vücuda gəlir Hegelin baxışında. Və o cür bir metodla bu dialektiksi şey elir, açıqlayır. Söhbət budur ki, Hegelə görə həməşə dünyada aktuellə potensial bir-biri ilə savaşdadılar. Aktuell yəni o şey ki, indi vardır. Potensial o zat ki, bunun gələcək qabiliyyətində vardır ki, olsun. İstir başqa bir şey olsun. Məsələn, bir öyrənci baxdıqda görür ki, istir mədrəkini alsın, məsələn, farğı təhsil olsun, farğı təhsil olandan sonra istir bir iş tapsın, ya məsələn, biri istir, fərz eləyin, ailə təşkil versin, ailə təşkil verəndən sonra o gedişat gedir da bu cür proseylə, özünün bədəni də eyni halda mübarizədədir təbiətlə, get-gedə işdən düşür filan və o cür tutur gedir. Mütləq Hegeldə bu fikir aləmində baş verir bütün bu hadisələr. Hegel yəni heç zaman gətirib bunları konkret dünyaya, insanların məsələn mübarizəsinə zadına rəbt vermədi. Bu fəqət ideyaların güləşməsi ilə, davaları ilə danışırdı. Ona cəhd elə bunun fəlsəfəsi Hegelian idealism idi. Dostların da biri dedi, idealizm ittifaqən calibdir ki, işin təzadlı yeri, gülməli yeri, tənzili yeri oradır ki, Marx özü bu idealismlərə qarşı meydana çıxmış. Hegeli rədd edir, ona cəhd ki, Hegelin baxışı idealistik idi. Dərvağa zəhnidə davaşavanı qabağa aparırdı. Marx dedi ki, bu Hegel durubdur, öz kəlləsinin üstündə yeriyir. Ayaqları göydədir, başı yerdədir. Gərəhmini çöndərə, ayaqları gərə yerə və dura ayaqlarının üstündə. Ona cəhət bu Hegelin dialektikini gətdi konkret topluma rəbt verdi. Və oradandır ki, bunun tarix fəlsəfəsi başlanır və deməli, tarixsəl dialektik və s. və onu gətirir konkret cəmiyyədə, toplumda insanların mübarizəsinə və siniflərin, təbəqələrin mübarizəsinə rəbt verir. Baxdıqda görürük ki, çox belə sistemli bir baxışdır. Fəlsəfədən gedir, alır, gətirir onu bir tarixsəl mütaliədə, salır, çıxır, təcziyə təhlil elir, axır gətirir konkret Avropa cəmiyyəsinə, sənəti bir cəmiyyəyə bunu deməli apply edir. Ki, indi məsələn, onun İngilistanın, 19-cu əsrin deməli İngilistanında bu necə işlər? İşçi təbəqəsi ilə burjuva təbəqəsinin davaşavası bizi hara aparıb çıxaracaq və s. və s. Yəni, fikri sistemini o cür düzədir. Bəs orada Hegelin böyük bir təsiri olur buna. Bir çoxları deyirlər, hətta Marxın elə fikrinin əksəri dərvağa Hegeldən borc almaqdır, əgər möhtərəmanə desək, biraz qeyr-möhtərəmanə desək, Hegeldən oğurlamaqdır. Mütləq oğurlamaq sözü əsla düz deyir. Hegel bunun ustadı olmuş, həməşə də Hegelinə ehtiramla yad eləmiş, həməşə ona deyibdir, böyük mütəfəkkir. Vəli düşüncə ilə bu cür olur. Görürsünüz, biri düşüncənin bir qismətini başqasından alır və öz suyunu, rəngini ona verir, onu başqa bir halda təqdim edir. Marx da o cür eləmiş, yəni Hegelin dialektikinin üstündə çox işləmiş və gətirib onu konkret dünyada, deməli, işə salmış. Bunun yazılarının bir çoxu da o gənc Hegelçilərdən ki, bu ayrılır, başlır onları tənqid eləməyə, onların içində məsələn Ludwig Feuerbach-dır. Bəzilər deyirlər ki, Marxdan söz gedəndə deyirlər ki, məsələn, materialist bir filosofdur, halbuki bu yanlış bir baxışdır. Məsələn, bu Feuerbach tam bir materialist filosofudur, özü də gənc Hegelçilərdən idi. Marx bunu bətər təqdid edibdir öz yazılarında. Feuerbach, məsələn, məzhəbə görə baxışı budur ki, deyirdi, real dünyanın bir yanlış təsviridir. Həmən ki, elə sonra Marx dedi ki, yanlış düşüncə. Mütləq Feuerbach orada dayanırdı. Deyirdi, sekularizmə yetişsək, iş qurtarıbdı, məzhəbdən azad olmuşuq. Marx üçün o dialektik baxışla qabağa gedirdi, gəldi dedi ki,
Sekülarizm özü filvağa məzhəbçiliyin, dinçiliyin antitezidir. Siz gələk bunun sentezini tapasınız və sentez o dünyadır ki, orada əslən məzhəbə ehtiyac olmasın və sekülarizm özü də bir növ məzhəbdir. Yəni, siz gələk bir dünya ilə mübarizə eləyəsiniz ki, məzhəbə ehtiyac olmanı, məzhəbin zərurətini zəruri etmiş və ona cəhət bunun baxışı daha çox dərindir və bunun baxışına yalnız materialist, maddi bir baxış demək olmaz. Maddi baxış Fürbaxın baxışıdır. Marksınki dialektikaldır, eyni halda ki, maddi təməli gətiribdir, birinci qoyubdir. Bu maddi təməlin, təməlüstü fenomenlər də lədə, necə savaşa girməsi, davaya girməsini də göz önündən atmamış. Gəlir deyir ki, bilgi İctimai bir yaranışdır. Bu özü Marksın o bilgi və düşüncə teorisi indi də həm fəlsəfə sahələrində, həm İctimai bilimlər sahəsində bu günü bugün tədris olunur və çox zəruri bir bəhslərdəndir və çox da dərin bir söhbətdir. Sual budur, əziz dostlar, düşüncə, fikir hardan gəlir, nə cür yaranır? Marksın çox buna bir qalın qəyən möhkəm baxışı var ki, hətta bu gün əzəndə rədd olunmayıb. Marks deyir ki, ictimai yaranışdır. Maddi təməl var. Maddi təməl təbiətin özüdür. Kainat bütün hamısı maddidir. Burada o Epikürosun təsirini bunu düşüncəsinin üstündə görürük. Və o cümlədən insanın bədənidir. Baxdıqda görürük ki, biologistlər də deyirlər, insanın bədəninin 80-80%-dən aşqını sudur. Yəni, maddi bir varlıqdır da, deməli. Deyir ki, bu həməşə birinci gəlir. Və insan ki, gəlir, başlır öz yaşam mübarizəsini idamə verir bu təbiətdə, necə, məsələn, özünü diri saxlasın, necə əqlini işə salır və, məsələn, təbii məvaddi ələ gətirmə, xurd-xurək, qəza filan, behman, bu prosədə düşüncə yaranmağına zəmin yaradılır bunun zehnində. Bu, yavaş-yavaş görürsünüz, dilə əl tapır və sonralar ki, daha çox lüks haldan fəlsəfədir, teoridir, filandır, filandır, bunlar düşünlə meydana, kültürün özü. Bunlar, yəni, təməlüstü amillərdilər hamısı. Təməl altı odur ki, maddi qaynaqdır ki, təbiətin özüdür, universidir, kulli qaynaqdır və o cümlədən insanın öz bədənidir. Bunlar həməşə əvvəl gəlir və sonra nə məzhəbdir, kültürdür, dildir, fəlsəfədir, teoridir, düşüncədir, onlar sonra yaranır. Yəni, onunla rabitədə yaranır və eyni halda bunların çənədə bir növ dialektikal rabitələri vardır. Ona cəhətdə baxdıqda görürük ki, marksizmdə o təbəqatı mübarizəyə və maddi təmələ həməşə bir növ önəm verilir. Klasik marksizmdə bunun birinci yeri var və Marksın özünün bir gözəl cümləsi var, yəni bir istilahı var ki, həməşə istifadə edilər. Final analysis, nəhai təhlildə deyir ki, hər zat gəlir o maddi təməldə özünü əks etdirir. İndi siz eləyə bilərsiniz, fəlsəfə baxdılıq eləyəsiniz, teorizə eləyəsiniz, danışasınız, şer qoşasınız filan-filan. Axırda iş gələcək, yetişəcək o maddi təmələ. Müntəha göz önündən salmır başqa məsələləri, məsələn, məzhəb əsasında mübarizə filan, deyir müvəqqəti halda bunlar da ola bilərlər, vəli əsli məsələ o, birinci məsələdir ki, maddi təməldir və onu da konkret mübarizəyə gətirəndə solçular, ümumi halda marksistlər deyirlər ki, birinci önəmi həməşə siz gərək verəsiniz o maddi təmələ. Ona cəhətdə bunların baxışında təbəqatı məsələ həməşə birinci yeri daşıyır. Demək, yəni, bu elmi və fəlsəfi bir baxışdır. Bu, ona cəhət mühümmüdür ki, dostlar, məsələn, dururlar, bizim marksist dostları hey tənqid edirlər ki, siz təbəqəyə niyə birinci önəmi verirsiniz? Gərək də birinci önəmi verə, tünəcər verməsə, artıq da o marksist olmaz. Əlbəttə, indi sosial demokrasi filan-filan müxtəlif variantlar çıxmış, hətta postmodernist marksizm.
Bunlar təbii ki, gətiriblər dilə, kültür azada çox önəm vermişlər. Yəni sünnəti marksizmdən daha çox. Amma elə ki, nə bunlarda da deyirlər ki, final analysisdə, son analizdə iqtisadi məsələ birinci sözü deyəcək. Dostlar, dediyim kimi, bunu da indiyəcən heç universitə eləyə bilməyib ki, yerindən dura və rədd eləyə. Marksın elə bu baxışı indi də öz yerində durur. Hərdəm görürsünüz, o iqtisadi cəmbədən toplumlar pişrəft eləyəndə bu cür şeylərə gülürlər, klasik marksizm yaddan çıxır, biraz məsələn intiqadla, zadla, hətta məsxərə ilə baxırlar. Məsələn, Reyqanizm ilə Taçerizm dönəminə baxanda, İngilistanda Taçerizm, yəni 1980-lardan ta ki 90-ların ortasına qədər Amerikada Reyqanizm, o zaman bir növ iqtisadi şükufayı üzverdi Avropada, Amerikada, nisbi halda əlbəttə. Hamı dedi ki, təbəqatı mübarizəzat yaddan çıxmış, Marksın daha kəsəri yoxdur, düşüncəsiz adı önəmini əldən vermiş, o tərəfdən də ki, Sovyetlər yıxıldı və s. və s. Biraz bu məsələ getdi kölgə altına. Amma yenə də görürük ki, elə iş işə gəlib yetişəndə, məsələn, indi Amerikaya baxanda, ki, baxırıq, görürük, işsizliyin deməli amarı çox gedib üstə, cəmaat evsizdirlər, milyonlar insanın dərmanı, behtaş, biməsi yoxdur. İndi yenə də baxdıqda görürük ki, o rəhli teorilər, fəlsəfələr, zatlar əqəbnişinli halındadırlar. Universitələrdə görürük Marksa, Marksın düşüncələrinə önəm verir, verilir, yenidən istəyirlər oxuyala, görələ, məsələn, Marks nə deyirmiş o zaman, necə təcziyyə təhlil eləyib və yenidən iqtisadiyyatın önəmi gəlir meydana. Yəni, məsələ budur ki, siz bundan qaça bilməzsiniz və ona cəhətdə bütün marksisti varayantılar, hətta o feminist marksistlər də baxmayaraq ki, cinsiyyəti çalışırlar, birinci qoysunlar, iqtisadiyyatdan qaça bilmirlər. Çün bu yaşam məsələsidir, ölüm və dirim məsələsidir və o hesabda da Marks gəldi, dedi ki, proletarın, yəni o sənəti işçinin heç vətəni yoxdur. Bu mənə niyə dedindi? Bu da çox mühümdür ki, biraz bunun üstündə danışaq. Çün indi buna bir müadil bizim Azərbaycan söyləmində bir söz çıxadıblar ki, qoya Türkün vətəni yoxdur. Məsələn, bir terminlərə rast gəlirik ki, Azərbaycanda yaşayan Türk xalqı, İranda yaşayan Türk xalqı. Bu sözləri atıblar ya ki, o Azərbaycan milləti zadı ki, çox mütərəqqi bir termindir, onlar işlədilməsin. Və cəlib burdadır ki, bu dostlar özləri hamıya deyirlər, stalinçisiz, nəm, sünnəti marksistsiz, filansız. Filvağa bunlar, şayət indi bilələr, bəziləri şayət də bilməyələr, elə o Marksın proletara dediyi sözünü istifadə edirlər ki, Marks dedi, proletarın vətəni yoxdur illa zəncirindən sonra. Heç bir zadı yoxdur, fəqat boynundakı zəncirdir və onu qıracaq. Marksın baxışı çox inqilabi bir baxışıdır. Çünki o dediyim əsasda, Marks deyirdi ki, yer kürəsi bütün maddi bir varlıqdır, insan özü də maddi bir varlıqdır, bu kürə bu insana mütəlliqdir. Bunu gətiriblə bölüşdürəsən, nəm, kim türkdir, kim farsdır, kim ərəbdir, kim əcəmdir, bura sənin məmləkətindir, ora sənin məmləkətindir. Bu bir növ kələhbazlıqdır ki, o hər ölkənin burjuvazisi, kapitalisti bu insanları bir-birinin canına salır, bu cür ədaət var əsasında və başlır bunların zəhmətini, işini istismara çəksin, həm də başlır bunlar yaşadığı o ölkənin qaynaqlarını çalsın, çapsın, talasın. Yenə dediyim kimi, o hələ lap o yeni analizlərdə Marks onu əldə edir. Vəli, ümumi halda deyir ki, yer kürəsi elə hamınındır. Mənzuru da o deyir ki, fəqət proletarındır. O bir cəmiyyə ki, Marksın öz baxışında komünisti bir cəmiyyə idi, hələ sosializmdən sonra əldə ediləcəkdi. Artıq bu ikiliklərə yer qalmır. Nə burjuva kimdir, kapitalist kimdir? Hamı olur insan, iqtisadi baxımından təfavütlər aradan gedir. Əlbəttə dediyim kimi bu fəlsəfə və teoridədir. Heç zaman bu əldə edilməyibdi. O Şurəvi, yəni Sovyetlər məsələsində də tam başqa bir bəhs idi ki, əslən o Marksın orijinal görüşünə onun elə bir rəbti yoxdur. Müntəzə söhbət burdadır ki, Marks çox inqilabi baxırdı, deyirdi ki, proletarın vətəni yoxdur. Bizim dostlar ki, deyirlər, Türkün vətəni yoxdur, Türk bir azad varlıqdır, gəzəri bir
varlıqdır ki, gəzir o yanda bir yanda, indi hara yetişdi deyir, bura mənim vətənim. Hətta bunlar o qədər də demirlər. Bunlar deyirlər, məsələn, Azərbaycanda yaşayan türk xalqı, onu istəyir o torpaqdan təcrid eləsin. Ki, məsələn, desin, hə də bu bir türk deyil, o fars ki, necə deyir. Calibdir ki, bunlar başqalarına deyirlər, axı nəm, pan-iranist filan. İtfaqan öz düşüncələri tam üst-üstə düşür o pan-iranistlərlə. Pan-iranistlər deyirlər, türk bu torpaqlara 11-ci əsrdən gəlmiş, buranın orijinal sahibi də ki. Bu əfəndilər də durub deyəndə, Azərbaycanda yaşayan türk xalqı, İranda yaşayan türk xalqı, yəni o torpağı, maddi təməli türk insanından ayırırlar. Dünyada da bu zat əldə edilir ki, bəli də bu türk bir cəzəri bir xalq imiş, gedib o torpağın üstündə indi yaşayır, ola bilər də sabah yaşamaya. Yəni o cəmbədən də mən qaçarı burada deyirəm, bəli mühümdür ki, dostlar təvəccüh eləsinlər. Marx ki deyir, proletarın vətəni yoxdur, çünki proletar elə türkün içində var, farsın içində var, almanının içində var. Bu dünyasal bir məsələdir. Marxa rasistat demək olmaz o əsasından. Vəli bir adam ki, gətirir, türkü o cür ayırır və bütün dünyanın, bütün elm ocaqlarının görüşlərini tərsinə gətirir, özündən terminolojizat yaradır filan ki, bunu öz o milli vətənindən, milli maddi təbəldən qırsın, qoparsın, o ayrı bir hekayətdir. Və Marx da heç zaman istəmir ki, proletarı torpaqdan qırsın, qoparsın. Marx itfaqən deyibdir, torpaq da elə proletarla birdir, hər ikisi bir maddi varlıqdırlar. Gətirin adilanə bu sirvətləri bölüşdürək, bir səadətmənd bir topluma, insani yaşam şəraitinə əl tapaq. Bu ikisinin fərqi deməli oradadır. Və geçən dəfə də ki, bu zadı Michel Foucault-dan danışdıq, hegemonik fikirlər, düşüncələr necə yaradılır? Təbii ki, Foucault özü də Marxdan çox təsir almışdı. Marx da deyir ki, bütün müsəllət fikirlər, ideolojilər, düşüncələr müsəllət qrupun düşüncəsidir. Bunu həm deməli, Komünist Partisinin manifestosunda deyibdir ki, bizim saygılı, dəyərli alimimiz Döktür Bərahəni də bunu farsçaya o zamanlar tərcümə eləmişdi. Manifesto of the Communist Party. Elə onun əvvəlində də deyir Marx və deyir ki, yəni bu bətər bir intellektizat lazımdır ki, biz baxaq görə camələrdə olan təfəkkürlə hakim qrupun bir rabitəsi vardır və geçə üstə və təşxis verək ki, müsəllət ideolojilər, fikirlər, düşüncələr həməşə müsəllət qrupunçudur. Və çox da doğru düzgün bir fikirdir. Azərbaycanda ki, biz məsələn düşürük, Kuroşun qəbrini axtarırıq, ariya pərəst oluruq filan behman. Təbii ki, o Azərbaycanlının düşüncəsi də ki, Azərbaycanlı bir məzlum, yazıq, zəncirlənmiş bir xalq idi. O müsəllət qrupun düşüncəsidir, gətirir sanırmının ağzına. Tabuda gedib, məsələn, öz mənəviyyatının zadının dalısına düşməsin, keçsin hələ orada onu eşsin, axtarsın ki, xaşayar kimiymiş, kuroş kimiymiş, dariş kimiymiş filan. O, onun düşüncəsidir. İqtisadi məsələdə də eyni şeydir. Məsələn, hətta o sadə təmsillər, zərbil məsələlər filanlar, 5 barmağın 5-i də bir dəyir. Hətta o cür bir sözlərə cən göstərir ki, o hakim qrupların yaratdığı və onların mənafiyyini təzmin edən bir baxışlardır və düşüncələrdir, bu cür düşüncələr. Və dediyim kimi, bu məsələ də elə indi də hakimdir. Michel Foucault fəqat gətiribdir, bunu biraz o ambiyanını izafə eləyibdir, modern terminolojilər zatlar qatışdırıbdir, səy eləyibdir, təbəqati məsələdən zatdan danışmaya və başqa bir cürə mətrəh eləmiş. Və eyni sözü Marx və Engels Alman ideolojiyasında, German ideology bir çox belə önəmli bir əsərləridir bunların ikisinin. Orada da demişlər, 1845-də bu işığızı görmüş, orada da deyirlər ki, müsəllət ideyalar, müsəllət görüşlər həməşə müsəllət qrupların görüşüdür. İndi nədir siz onu dəyişə bilərsiniz? Genə də Marxizmə dəyişik gərək maddi təməllərin və tolid şivəsinin və tolid rabitələrinin dəyişikliyindən əldə edilə. Məsələn, genə də Azərbaycan məsələsində baxanda biz niyə deyirik ki, ətirin önəmi verin maddi təmələ, Azərbaycan bir milli vətən kimi. Elə Marxın baxışı ilə də o baxımdan o üst-üstə düşür. Marx deyir, o zaman fikirsəl və düşüncəsəl sahədə, teorisəl sahədə
istiqlaliyyətə yetişə bilərsən, dəyişiklik əldə edə bilərsən, hətta məzhəbi baxış əsasında ki, maddi təmələ sahib olasan, sahib çıxasan və başlayasan təğyir, əsası təğyir təhvil oradan başlanır. Əlbəttə dediyim kimi, o ayrı bir cəmbələri izafə edir, məsələn, indi dostlar hey soruşurlar, məzhəb nə cür olar ki, ayağı kəsilsin toplumlardan. Genə o da gəlir yetişir tolit şivələrinə və camiələrin, toplumların iqtisadi durumlarına, iqtisadi alış-verişə və genə onu da o zaman eləyə bilirik ciddi halda marksizmə görə dəyişdirək ki, maddi təməldə, maddi imkanatda, tolit şivəsində və tolit vəsilələrində dəyişiklik əldə edilir. İmumi halda bu, bunun bilgiyə və elmə və onun nə cür düzəlişinə baxışıdır. Genə Fürbaxı da bətər tənqid altına çəkir və məzhəblə o sekularist məsələsini gətirir və deyir, düzdür, sekularist yaxçıdır. Marksa görə intiqad, birinci intiqad məzhəbi intiqaddır. Yəni, məzhəbi intiqad, dini intiqada çəkmək, tənqid eləmək bütün intiqadların anasıdır. Bir toplum ki, o mərhəliyə yetişməsə, heç yerə yetişə bilməz. Görürsünüz, çox ciddi bir sözdür. Və Elona cəhətdə bu deyirdi ki, sosialisti inqilab birinci dəfə görə sənəti toplumlardan, ən qabaqcıl sənəti baxımından olan toplumlardan başlayır. Birincisi İngilis idi, sonra Alman idi, Fransa idi. Niyə? Çünki Almanda, məsələn, deyir, Alman toplumu o mərhəliyə yetişibdir ki, siz qorxmadan, çəkinmədən məzhəbi tənqid eləyəsiniz. Bir toplumda ki, o imkanat olmadı, təbii ki, elə o yerində dərca vuracaq. Yəni, o əldə eləyə bilmir də onu. Dostlarım biri keçən dəfə mətrəh eləmişdi ki, fərz eləyin, İbn Xəldun birinci dəfə sosiolojini, binasını qoyan budur. Şərq dünyasında, İslam dünyasında, 14-cü əsrdə bu adam yaşamış. Bəs nəcür olur? Sosioloji elə orada batır qalır o cür. Amma qərbidə görürük ki, çiçəklənir. Çox da düzgün bir baxışdır. Şərqidə təhəvvül tapa bilmədi, baxmayaraq ki, İbn Xəldun kimi mütəfəkkirlər var idi. Çünki o məzhəbi tənqid eləmək mərhələsində toplum gedib yetişə bilmədi. Həmən o İbn Xəldunun yazısına baxdıqda görürsünüz, heynəm, inşallah belə olar, Allah qoysa belə olacaq. Bayan ki, bir elmi bir adamdır və bəlkə də heç çox da qalın qəyim etiqadı zadda yoxmuş. Vəli, biləxərə məcburudur o cür yaza ki, elə bu qərbidə də o cür yazmışlar 18-ci əsrə qədər, hətta 19-cu əsrə qədər. Bunların da alimləri ilə o tanrınız adını hər paraqrafda zadda işlətmişlər ki, o işləri işi uzun görsün. Müntəqə qərb vurdu, açdı o mərhələni. Başara bildi ki, məzhəbi tənqid eləsin, çox açıqca. Bizim Şümalı Azərbaycanda rəhmətlik Rafiq Tağı durdu, bir məqalə yazdı, gördük ki, neyin edilir. Bəs Marks deyir ki, biri ki, istir hətta diskors aləmində, düşüncə, qoftman aləmində nailiyyətlər əldə edə, ciddi halda, gərək elə başara bilə, yəni imtihan eləməkdir, da, bilə, o test eləməkdir ki, toplum nə qədər pişrəft edib. Gör, məzhəbi o toplumda sən tənqid altına apara bilirsən ya yox, əgər apara bilməsən, hələ işin o, bu xəmir çox su aparacaq. İndi Orta Doğunun da qəziyyəsi budur. Türkiyə niyə görürük ki, yavaş-yavaş bəzi inkişaflara, bəzi müvəffəq üçün Xavərmiyanədə, Orta Doğuda müqayisə eləyəndə görürük ki, Türkiyə toplumu bəzi yerlərə yetişmiş bu baxımdan. Yəni, o gücə yetişmiş ki, məzhəbi açıq halda tənqid eləsin. İstanbulda görürsünüz, geylər çıxırlar şeyə, təzahürata. Siz heç bir başqa İslam ölkəsində bunu görə bilməzsiniz. Bəs təbii ki, oradan o, əgər Marksın bu teorisi sağlam olsa ki, məncə çox sağlamdır, yavaş-yavaş görəcəyik ki, Türkiyə toplumu getdikcə başqa nailiyyətləri də əldə edir. Fikir sahəsində, düşüncə sahəsində, söz azadlığı sahəsində. Amma o toplum ki, buranı geçə bilməmiş, o elə orada öz yerində qalıb zigzag vuracaq. Keçən dəfə də mən elə işarə elədim də, Mirzə Həsən Rüşdiyə gəlir Təbrizdə modern pedagojunun binasını qoyur. Dərslik kitablarını ki, öz dilimizdə yazır heç, nə cür tədris eləməni ki, modern bir elm sahəsidir, onun binasını qoyur bu adam.
Əsasən sən durasan orada taxta, qara taxtanın qabağında uşağa dərs verəsən, bu özü bir növ elmidir. Nə cür gərək onu şey eləyəsən? O İran azadı o zaman gedib çıxmamışdı ki. Mallalar yığışırlar, deyirlər bu kafir olub filan, mədrəsəsini ota çəkirlər. Ya elə bir cəmiyyətdə təbii ki, gətirib inqilabi sənəti eləmək olmaz, sosializmə də yetişmək olmaz. Və Marx özü çox açıqca bu sözləri demiş. Elə o Rusiya cəmiyyəti də ona bənzər. Bir feodal sistemi əsasında getdi, inqilab elədi. Bu mühümdür, çünki dostlar bu Stalinin zadı şey elirlər ki, Marx'ı çırpsınlar. Stalinin Marx'a rəbdi yoxudu ki. Marx deyirdi ki, bu gərək sənəti bir toplumda başlana bu mübarizə. Rusiyanın harası sənəti idi, feodal bir sistem idi. Mao'nun Çininin harası sənəti toplumu idi. Heç indi də sənəti deyil. Heç Rusiya indi də sənəti deyil. Yəni o mühümdür ki, bu cür zatları nəzərdə alaq. Və Marx'ın yanında bu görüşləri çox önəmli məzhəb və azada baxması buna meyular vardı. Hegel'in o hukuk felsefesinin kritikinde vardı, komünist manifestosunda vardı, Alman ideolojisinde vardı ve çok derinden yani bunu müteveccih olmuş. Cəmiyyədə istəyirsiniz ciddi halda təğyirat əldə edəsiniz, gərək eləyə biləsiniz özünüzə bir mütəfəkkir olaraq, bir aydın olaraq, hələ o ictimai nəhzəti zadı boşlayaq, özünüzə bir imkanat yarada biləsiniz ki, o cəmiyyədə müsəllət dini, müsəllət məzhəbi ki, Marx'a görə müsəllət qrupun ideolojisidir, tənqid altına çəkə biləsiniz. Əgər çəkə bilməsəz, işiniz hələ çoxdur. Çox yazıb bu həqlərdə ki, mən daha bəhs uzuna çəkməsin deyə keçmirəm bu bəhslərə. İctimai təbəqə çox mühümmüdür. Dediyim kimi, elə həm klasik marksizmidə, həm bugünkü marksizmidə bundan da qaçmaq olmaz. Baxın dostlar, bu sosioloji qismətlərində üç əsas mütəğəyyir vardır. Elə klasik sosiolojidən baxsanız, bunların biri təbəqədir, ictimai təbəqə, ictimai sinif. Bunların biri ırqdır, race və qovmiyyət etnisidir. Biri də cinsiyyətdir, gender. İndi modern sosiolojidə əlbəttə çoxalıb, bunlar dili gətiriblər, nəm məluliyyətdir, nəm sexual orientation, filan filan filan, hətta o şəhrvəndlik, nəm vətəndaşlıq məsələsi, ləhcə məsələsi, hətta ki o İctimai nabərabərlikləri analiz eləmək üçün bunların hamısına gəlib yetişiblər və təbəqə genədə birinci sözü deyir. İctimai təbəqə, ictimai sinif, yəni aradan getməmiş. Bu ona cəhət önəmlidir ki, əgər ictimai təbəqənin və təbəqatı mübarizənin önəmi olmasaydı, elə birinci mərhələdə baxardıq görərdik ki, bu elm ocaqlarında daha bunlardan ad çəkən yoxdur. Vəli görürük ki, yox, yerindədirlər. Gedə-gedə, dediyim kimi, işsizlik çoxalır Amerikanın özündə, Avropada. Ələn siz İngilistana baxsanız, orada o xüsusən o cavan insanlar bidatdır işsizlik məsələsindən. Amerikada insanlar bir çoxu görürsünüz, bəzi şəhərlərdə onun o elə paytaxtında, xiyavanda yaşayır. Ya bunlar ciddi bir məsələlərdir. O zaman ki, belə bir durum var toplumlarda, bu sadəlikdə təbəqə məsələsini rədd eləyə bilmərik və o sadəlikdə də təbiətən marksizmi və sosializmi rədd eləyə bilmirik. Məntiqi yolu odur ki, bunların analizlərindən, təcrübə təhlillərindən örgəşə. Marksa görə təbəqə tolid vəsiləsi ilə adamın necə rabitəsi olma əsasında tərif edilir. Ayə mən işçiyəm, əkinçiyəm, sərmayədaram, texnologiya sahibəm, maşin alat mənimkidir, karxana mənimkidir, fabrika mənimkidir. Məsələn, orta sinifdir, işçi sinifidir, yuxarı təbəqə sinifidir filan. Marx əlbəttə gətdi bunların hamısını elə burjuva və proletar təbəqələrində xülasa elədi. Müntəha bu o demək dərdi ki, o başqa bunların arasında olan fərqləri zadı Marx bilmirdi. Elə o Das Kapitalda da açıqlamış bunları. Müntəha bəzi adamlar, məsələn o Max Weber zad gətdilər, özlərini mətrə eləmək üçün bunu bir cür yazdılar ki, quya elə bil Marx
məsələn, mütəvəccüh olmamışmış ki, bir menecer təbəqəsi var, məsələn, bir deməli o müdirlər təbəqəsi var, nə ağ yaxalı, nə göy yaxalı təbəqə var filan var. Halbuki Marx özü onların hamısından danışır. Müntəkin nə də deyir o nəhayət təhlildə bu iki qrup gəlib üz-üzə duracaq. Necə üz-üzə duracaq? Yenə onu da gedir o tarix materializmi məsələsinə və tarixsal materializmə və göstərir ki, məsələn, əski Yunanda, qədim Romda bunların iqtisadi bərdədarlıq əsasında idi. Yəni, bir səri qulamıdılar, quludular, bərdə idilər, bir səri də ağa idilər, əllərini ağdan qərəyə vurmazdılar, o bərdələr gedib işlərdilər filan və iqtisadiyyat o cür qabağa gedirdi. Onlardan da misal gətirir. Əsli məsələ budur ki, bir sərilər deməli, malikiyyət durumunda idilər, o biri sərilər yox. Həvlər və həvnatlar, varsızlar və yoxsullar. Tarixi baxımdan o cürdür. Gəlirik orta əsrlərə aid olan Avropaya feodal tolid şivəsidir. Əkinçilikdir, filandır, sırfçılıqdır. Böyük yer sahibləri, mülk sahibləri vardır ki, kətlər, zatlar əslən bunlarındır. Əkinçi orada gedir, işlir filan, əməyini bunlar aparır. Yəni o tarixi şey... Tarix materializmindən ki, Marx danışır, mənzur budur. Deyir ki, tarixsəl baxanda görürük ki, hər toplumda bu olmuş. İki ümdə qrupla siz üz-üzəsiz. Bir qrup ki, xüsusi malikiyyətin zadı onun əlindədir, yeri vardı, mülkü vardı, maşı vardı, karxanası vardı, zəmisi vardı. Başqa bir qrup ki, heç zadı yoxdur və məcburdur işləyə, və bu adamın deyir mənbədə rəmədə o onun zəhmətindən və onun deməli işinin nəticəsində əldə edilir. Çünki yenə dediyim kimi bütün o zatlar yerdir, filandır, bunlar hamısı təbiətə aid olan bir şeydir. Heç kim gərək onlara malik olmaya marksist baxımda. Hətta texnoloji, maşin, alat yenə o da işçinin zəhmətinin nəticəsindədir. Ona da deməli ölü kapital deyir Marks. Məsələn, siz gedirsiniz, görürsünüz, böyük bir dənə, məsələn, maşin, alat var filan fabrikada. Qub, o hardan gəlmiş? Qarigər gedib zəhmət çəkib, xəllaqiyyətini işə salmış, onu yaradıb, qoyub ora. Və burada, yəni, bu sərmayədar heç bir iş görməyibdir. Kullu halda, tarixə baxanda bu cür görünür. İki ümdə qrup. Onların ki, xüsusi malikiyyət onların əllərindədir, onlar ki, xaricdədirlər xüsusi malikiyyət çevrəsindən və məcburdurlar işləyələ, tər tökələ və iqtisad çərxini qabağa aparala. Və ta ki, gəlirik, yetişirik modern dünyaya ki, burjuva tolid şivəsidir. Bugünkü dünya modern kapitalist təbəqə vardı və bu təbəqə, İndi bu daha piçidələşmiş, daha mürəkkəbləşmiş, xüsusən bu aləmləşmə əsrinə girməklə və aləmsəl kapital artıq meydana girmiş. Korporatlar zatlar ki, xub, Marksin 19-cu əsrdə yazıb, heç Marksin xəbəri yoxudur bunlardan. Müntakənə də bu o anlamda deyək ki, kapitalizm yıxılmış və dağılmış. Bildiyimiz kimi kapitalizm yerindədir və Marksin da teorilərinin bir çoxu, hamısı yox, bir çoxu hələ orijinallığını hifz eləmiş. Ona cəhət deyilə bugün universitələrdə zatda oxuyurlar. Bu kapitalizmin fəqət fonksiyonu biraz dəyişilmiş modern dünyada. Vəli beynindən getməmiş. O əsl məsələ ki, insanın o biri insandan bəhrəkeşliyidir, istismarıdır. O elə nə təh yerində durur, bəlkə daha da çoxalmış. Bəs deməli, bu gündə bu məsələ aradan getməmiş və mən qısa kəsirəm söhbətləri ki, çox yorucu olmasın müntəha. Məcburam bu marksizmin bir-iki mühüm, önəmli bundan da burada tez qaçaraq danışım ki, o mətləbin həqqində dedi, ədaləti yerinə gətirək ta bəlkə bir müqəddəmə olsun bu danışıq. Saygılı dostlar, marksizmin elə klasik zamandan başlayaraq bir variantı ki, vardı, yapıcı marksizm, yapısal marksizm, structural marksizm, bir növrəçi marksizm. Bu günlər bu Louis Althusser ilə tanınır, böyük Fransa marksisti, böyük alim və filosof ki, 1990-da öldü, həyatını itirdi.
Bu cəddi cavan Marksla, dırnaqarası cavan Marksla qoca Marksi, ya sinnədə olmuş Marksi, təcrübəli Marksi ayırd elədi bir-birindən. Bu dedi ki, cavan Marksın yazıları, yəni məsələn 18, 48 manuskript filana baxdıqda görürük ki, o mərhələyəcən bu çox humanitar bir baxışa da sahib olmuş. Müntəq getdikcə Marks elmiləşir və əhəmiyyəti verir yapıcılığa, binövrəyə və o maddi təmələ və bu da bir elmi bir şeydir, elmi prosesdir, gələcək, keçəcək. Bu, Althusser-in də çox önəmli yazıları var bu haqda. Başqa məsələ ki, Althusser mətrəh eləyibdir, ideolojinin yeridir Marksist analizlərdə, xüsusən bu mövcud sosialist toplumlarında. O çox böyük xidmətlər eləyib orada ki, klassik marksizmi də var idi. Münta o cür qabarlanmamışdı, bərcəsdə olmamışdı. Bu bərcəsdə eləyib. Və başqa məsələyə ki, bu işarə eləyibdi, cult of personality-dir, şəxsiyyətpərəstlik. Məsələn, Althusser-ə görə, hətta Leninin özünə baxdıqda görürük ki, bir məqama yetişib ki, cəmaət buna bir karizmatik bir şəxsiyyət kimi, lider kimi baxırlar. Xüsusən Stalinə gələndə ki, bu ovcuna yetişir. Əslində şəxsiyyətpərəstlik zat. Əslində cəmaət qorxur evinin içində ki, ağzını açsın, danışsın. Məbada ki, Stalinin məmurları zadı bilərlər ki, bu evinin içində uşağına filan sözü dedi. Ya hətta məsələn Kubada Fidel Castro-ya baxırsınız, ya Çində Mao-a. Baxırıq görürük ki, bir növ şəxsiyyətpərəstlik rəvac tapıb Marksizm sünnətində. Althusser-ə görə bu Marksizmdən izafə bir şeydir. Zayət bir məsələdir ki, gərək Marksizm bu cür zatlardan təmizlənsin. Çünki Marksizm yapısal bir baxışdır. Yəni o elmi şəraitdə və elmi bir durumda analiz edilir. Bu cür zatlar bir struktural bir açıdan qabağa gedirlər həməşə. Əslən Marksizmdə nə karizmadır, şəxsiyyətdir, filandır, bunların rolu gərək olmaya. Çünki tarixin gedişatı odur ki, məsələn, sərmayədarlıq bir zaman öz daxili təzadları nəticəsində dizə çökəcək və yeni bir sistem yaradılacaq. Burada da lüzumu yoxdur, siz Stalini qoyasınız qabağıza ya Fidel Castro-nu qoyasınız qabağıza və pərəstiş eləyəsiniz. Ona görə, Althusser-ə görə Marksizmin, yəni o çağdaş sosialist toplumlarının zaten ən böyük bir iradı elə oradaydı. Bunu da ona cəhət deyirəm ki, çünki görürük ki, gene də bizim söhbətlərdə dostlar qarışdırırlar, həm Stalin belə gəldi filan, elə bil ki, elə bir cürə Marksizm var və bir cürə baxış var. Demək istəyirəm ki, əslən bu tənqidlər özü elə Marksizmin öz içindən çıxmış, məsələn, Stalin kimi şəxsiyyətlərə və o şəxsiyyətpərəstliyə zada. Yəni, Marksizm geniş bir açıdır və Marksizm bir baxışdır ki, həməşə özünü tənqid altına çəkmiş. Marks özü də demiş, fəqət bir zat dəyişilməz, o da dəyişiklik özüdür. O həmişə sabit qalar. Ondan oyana hər zat dəyişilər. Və deməli, bu da bu Althusser-ın zadı ki, çox mühümdür və sonra bunu gətirir təhsil sisteminə zada da rəbt verir ki, bu necə funksiyon eləyir müxtəlif toplumlarda. Başqa bir variant var, əziz dostlar, kültürel marksizmidir ki, İran ədəbiyyatında bu haqda da əslən danışılmamış. Təəssüflə, hətta sol ədəbiyyatında da bu kültürel marksizmə kifayət qədər yer verilməmiş. Bunun birinci qolu, birinci şaxəsi Frankfurt mədrəsəsidir ki, 1923-də bu açıldı Almanın Frankfurt şəhərində. Gene də bir müəyyən istəyin dalısında. Bunlar baxdılar, gördülər, o cür ki, Marks pişminlik eləmişdi, sosialist inqilabı baş tutmadı, əl vermədi. Məsələn, İngilistanda, Fransada, Almanda. Üstəlik, Alman artıq faşizmə, natsizmə tərəf gedir. O sosialist alimlər istədilər görələr, niyə sosialist inqilabı baş tutmadı və nasizm ayaq tutmaqdadır, faşizm İtaliyada, nasizm Almanda və s. Ona bunlar başladılar, geniş bir mütalələrə əl vurdular. Bu da mühümdür, ona cəhət ki,
Marksizm yəni özü özünü həmişə tənqid eləyə-eləyə gedib qabağa. Frankfurt mədrəsəsi bir intiqadi bir mədrəsədir. Baxmayaraq ki, bunlar marksizmin əsas fikirlərinə vəfadar qalmışlar, amma marksizmin o çatışmaz nöqtələrini də bətər tənqid altına aparmışlar. Məsələn, bunlar da elə bunlardan da bir çox şəxsiyyətlər var idi, mütəfəkkirlər. Adorno-dur, Horkheimer-dir, Marcuse-dir və hətta bugünkü zaman ki, o Jürgen Habermas ki, vardı belədə o Ağay Əkbər Gəncizadda hər dəm haykü salır, Habermas belə dedi, Habermas elə dedi və böyük alimdir, danışməndir, söz yox. Elə bu Habermas da onların içindədir və indi daha bir gənc nəslidən olan Axel Honneth-dir ki, bunlar gətiriblər Marksidə, sünnəti Marksizmidə o kültürəl məsələlərə və dilsəl məsələlərə necə çox mərkəz ziyyət verilmədi filan, onları intiqadı baxıblar və deyiblər ki, gərək bu cür şeylərə daha çox önəm verə və hətta bu Axel Honneth gətiribdi məsələni yetişibdi ki, rəsmiyyət verməyə. Deyir ki, rəsmi halda gəl tanı. Məsələn, İranda bu gün deyirik ki, gəlin açıqca deyək ki, burada yaşayan xalqların, millətlərin adı nədir? Niyə bunu gətirib İranın konstitusiyasında, qanun əsasının birinci bəndində yazmışsınız ki, o cür şimdi Əfqanistanda yazıblar. Yazın ki, bu məsələn, İran cəmaəti filan, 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 filan etnişlərdən təşkil tapıb. Və istəyirəm deyəm ki, marksisti düşüncə gəlib bura yetişmiş. Axel Honneth deyir ki, gəti eqnalı gələ. O zaman ki, deyir, eləmədün, o özü bir növ zülmüdür. Yəni, o iqtisadi istismarzat öz yerində, hətta bunlar oraya can indi, bu marksistin başqa variantları, intiqadi variantları gəlib çıxmışlar. Ki, deyir, gəti ona önəm ver. Genə də bunlar diktatorluq məsələsini marksizmi də zad eləmişlər. Çün önəmlidir, bunlar 1923-də başladılar. Dediyim kimi də nazizmin qalxışı, faşizmin Avropada qalxışı, o tərəfdən də Rusiyada stalinizmin ayaq tutması zadı bunları bətər fikrə salmışdı. Çıxdılar və çox işlər, kitablar yazıblar bu sahələrdə ki, biri vağan istəyə marksizmi o qalın qəyin bir şəkildə başa düşək, hətmən gərək heç olmasa onların o önəmli əsərlərini oxuya. Sültə məsələsində yazıblar bunlar. Nəcər olur bir toplumda bir qrup öz sültəsini, öz hegemonisini o birisi qrupa təhmil edir. Kitablar yazılıb bu həqdə. Aradsal düşüncə və məntiq, instrumental reason. Bu nədir? Çox cəlib bir məsələdir. Bunlar deyirlər ki, kapitalizm hamını aparır, o yerə çıxadır. Məsələn, indi siz çıxırsınız, baxsınız, görürsünüz ki, eşikdə, şəhərin kəndin eşiyində, məsələn, bir gözəl ağac var. Bu aradsal əbzarı baxışın nəticəsində ki, kapitalist bunu gətirmiş, daha siz buna fikir eləmirsiniz ki, ümumi halda, bəh-bəh, əcəb bir gözəl səhnədir, gəlin gedək bununla, kölgəsindən istifadə eləyə, təbiətə yaxşıdır, filandı, filandı. Birinci şey ki, zəhninizə yetişir, nəcür olar bu ağacı kəsək, aparaq bunu məsələn təbdil eləyək kağaza, ya təbdil eləyək bir mizə, aparaq bazarda sataq, pul çıxadaq. Və o cür ki, kapitalizm gedir, nəticəsi bu olacaq ki, çalacaq, çapacaq, çün mənfəət əsasındadır, deməli, pul çıxatma əsasındadır və təbiəti istismar eləmək əsasındadır. O yeri, bütün yer kürəsini, yəni öz mənabeyindən qopardacaq, qurtaracaq və nəticədə elə öz təzadları arasında həm təbiət zərbə ziyan görəcək, həm də sistem özü yıxılacaq, dağılacaq, beynindən gedəcək. Müntəqə o aradsal düşüncə və məntiq də qəşəh bir perspektivdir ki, bu Frankfurt mədrəsəsi qoymuş meydana, genə də kültürün yerindən danışmışlar və genə də diktator şəxsiyyətlərin pərvəriş tapmağından. Nədir olur Hitler kimi, Stalin kimi, Mussolini kimi adamlar qüdrətə yetişir? Baxın, dostlar, genə önəmlidir. Görürük ki, Stalinin özünü Marksizm sünnətinin içindən tənqidə məruz qoymuşlar. Çox mühümdür o adamlara ki, fikir eləyirlər, marksizm, yəni stalinçilik və bunlar quya bətər zatlar kəşf eləyiblər. İndiyəcən heç kim bilmirmiş ki, məsələn, Stalin bir diktator olmuş
Marksistlərin zadın heç biri bilmirmiş, hamı Stalinin dalısında namaz qılır. Bu ağalar indi kəşf eləyiblər ki, yox, Marksist solçuluq, yəni Stalinizm. İtfaqan elə Stalini dediyim kimi, o tənqid şəmşirinin, tığının altına çəkən birinci dəfə də Marksistlərin özləri olmuşlar, təbii ki, başqaları da olmuşlar. Bunu da deyək ki, Stalinə də ədalətsizlik olmasın, ağ qərə baxmayaq. Stalinin baxışı bu millətçiliyə zada, çox da mütərəqqi baxış olmuş. Yəni, Stalindən bir ad yoxdur. Bu, ən azı akademik baxımından. Leninin özünün həqqində Lenin bir mütəfəkkir idi. Yaxçı fəlsəfi baxışları zadı var. İmperializmin özünü analiz eləmək zad. Məsələn, hegemonidən elə Antonio Gramsci-dən qabaq Lenin danışmış. Leninin adı sanı var. Elmi baxımından, ha, o siyasi əməlləri ilə zaydan işimiz yoxdur. Leninin adısanı var universitələrdə. Stalindən belə ad yoxdur, yəni ehtiramlı ad. İlla o zaman ki, siz gəlirsiniz, bunun baxışını millətçiliyə zada görürsünüz. Çox modern bir millətçilik tərifi meydana qoymuş ki, bizim bu əfəndilər ki, ha, 200 alıbla Stalinçi, Stalinçi filan. Heç bu adamlar 200 il bundan sonraya qədər də Stalinin o verdiyi tərifi millətdən başa düşə bilməzlər. Stalin gəldi, dedi, millət odur ki, birinci dəfədə müəyyən bir coğrafini özünə milli vətən bilir, o coğrafinin üstündə başlı öz dövlətini qurur. Təbii ki, bunun bir sərə iştirakatı da vardı, qomiyyətdir, dildir, məsələn, müştərək tarixdir, filandı, filandı, vəli bunlar hamısı ikinci dərəcədədirlər. Birinci dərəcədə o milli torpaqdır, milli vətəndir, milli şüur oradan qozanır, onun üstündə dövlətini qurur, millətini təşkil edir, olur Azərbaycan milləti. Bu çox modern bir sözdür və bunların da elə narahatçılığı oradandır. Çünki görürlər ki, şumalda artıq Azərbaycan milləti qurulmuş, Hət cənubun başından vırırlar ki, yox, sən özümə millət deməyə, bu Stalin bu sözü deyib. Nə olar Stalin deyəndə? Gərə həqqi həqdara verəsən, Stalinin millətdən etdiyi tərifə sən hələ 100 il buna qədər yetişə bilməzsən, sən hələ dilin tutmur indi Azərbaycan milləti terminini işlədəsən. Gedibsən 2500 il bundan qabaq ki, o Əflatun deyərdi, aləmi Mosolda, məsələn, fəqət bir cür at vardı, da atları ayırt eləyə bilmərik, ağata, qərata filan, hələ sən indi durub sən deyirsən ki, bütün dünyada bir türk var. Deməyünləm Azərbaycan türki, Qazaq türki, Türkiyə türki filan beyimə, o gülünc teorilər zatlar. Yəni sözüm buradadır ki, o Stalinə də söz yox bətər bir dəhşətli diktatorluğu zadı olmuş, vəli elə ədalət ilə münsifanə baxanda onun da müsbət işlərini də gərək yaddan çıxartmayaq. Və onun da ən müsbət işi ki, bugün elm ocaqlarında da dəyərləndirir, lir, intellektual baxımından, fikri baxımından elə onun verdiyi millətdən tərifdir və elə öz təsirini də qoyub düşmalı Azərbaycanda zatda. Bəs ondan da bizlər gərək qorxmayaq, xüsusən bizim solçularımız. Biri-ki durur o Stalin çomağı ilə vurmaq azada, gərək elə açıq deyəsən ki, bəli, Stalinin baxışı millətçiliyə, İttifaqan sizlərin, yəni o müxaliflərin zadın baxışından çox mütərəqqidir. İnanmısınız, gedin baxın da, əgər intellektual bəhsə girirsiniz, gərə cəsarətiniz ola, axtarasınız, tapasınız, oxuyasınız, mütalə eləyəsiniz. Gedin görün, Stalin milləti necə tərif etmiş. Əziz dostlar, mən artıq qurtarıram bir-iki kəlmədə Antonio Gramsci-dən deyim ki, bu bəhs gəlsin öz sonuna. Antonio Gramsci hegemoni məsələsini yenidən tərif etmiş ki, bugündə elə elm ocaqlarında çox mətrəhdir. Dediyim kimi, onunla qabaq Lenin də hegemonidən, hegemoniyadan danışmış və hətta Machiavelli də danışmış elə İtaliyanın özündə. Yəni, bir termindir ki, elə latin dilində var. Müntəq, Gramsci bunu yenidən tərif etmiş və Gramsci deyir ki, mütləq hegemoniz təbəqə açısından və iqtisadiyyat vasitəsilə əldə edilmir, bəlkə kültür, dil, və adət, ənənə, filan, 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 bunların hamısı yığışır bir yerə, ta bir xalq, bir millət, bir qrup öz mütləq hegemonisini o birisinin üstünə təhmil etsin.
Yenə də bu ona cəhət önəmlidir ki, o sünnəti marksizmidə ki, o mexaniki marksizmidə ki, fəqət təbəqəni, fəqət iqtisadiyyatı nəzərdə alırlar. Gramsci kimi bir marksist gəldi ona irad tutdu və dedi ki, gərək dili də nəzərdə alasız, kültürü də nəzərdə alasız, məzhəbi də nəzərdə alasız ciddi halda və mədrəsə sistemini də nəzərdə alasız. Deməli, onun orada çox-çox xidməti olmuşdu. Gətirir göstərir ki, necə kültür qismətindən, kültür sahəsindən, ədəbiyyatdan, hətta ruznamədən, televizyondan müsəllət qruplar istifadə edirlər ta öz hegemonilərini təhmil etsinlər o birisinin üstünə. Burada yəni o üstünlük fəqət iqtisadi təbəqatı mübarizədən biraz alınır və Gramsci birinci dəfədə marksistlərin, ikinci vəhlədə ilə hamının təvəccühünü çəkir, qeyri-iqtisadi, zahirdə hətta qeyri-iqtisadi məsələlərə, o cümlədən kültürə, dilə, mediaya, camiədə. Aydınlıq məsələsi Moridində Gramsci yazmış, aydın kimdir, aydının rolu nədir? Bu özü də çox önəmli bir bəhsidir ki, inşallah gələk elə müstəqil bir bəhs kimi bunu bir gün danışaq. Və anti-hegemonik fəaliyyətdən danışır Gramsci. Deyir, elə ilə Michel Foucault kimi deyir o yerdə ki, bir düşüncə, bir fikir və bir qrup hakim oldu, hətmən onun əleyhinə müqavimət var. Ola bilərsiniz, görə bilərsiniz, bilməyəsiniz, tapa bilməyəsiniz, amma o onu rədd eləməz ki, müqavimət o toplumda var. Və nəhayət dostlar, bu ki, indi artıq yeni terminlər də meydana çıxmış, neo-marksizm, post-marksizm və s. Yəni, məsələn, bir çoxları sayılırlar ki, marksizmi vuralar geçələr, necə ki, post-modernizm çıxıb post-marksizm deyələr. Düzdür, bu, biraz mətləbsat yazıldı bu haqda, vəli o tutmadı. Çün, o dediyim kimi, o iqtisadi məsələ, təbəqati, fərqlər zatlar itmədi bu camiələrdən. Siz hər qədər də bəhsi dolaşdırasınız, nəm, o yana aparasınız, bir yana aparasınız. Axır, o bir məsəl var, mənim dəqiq yadımda da deyərlə, ifkələr doğanaqdan geçər, belə bir söz, atal, baba dilində belə bir söz var. Elə axır iş gəlir o təbəqə məsələsindən, maddi təməldən geçir marksizmi də. Ona cəhət bu marksizmi gətirib postlaşdırmaq, post-marksist demək, hətta neo-marksist demək, yavaş-yavaş işləmir və o marksizm elə özü bir kulliyyət kimi meydandadır və çox da güclüdür. Neo-marksizm əlbəttə bir miqdar ayaq yeri qazanıbdır akademik çevrələrdə. Elə neo-marksizmin də özü bir çox ümumi bir konseptidir. Neo-marksizmin kateqorisinin altında da elə Gramsci-ni qoyurlar, Pierre Bourdieu-nu qoyurlar, bəzən elə bu modern baxışları qoyurlar, postmodernist marksistlər zadı qoyurlar. Vəli əsas odur ki, Marksın o orijinal baxışı, təbəqatı mübarizəyə, iqtisadi istismara, maddi təmələ hələ yerindədir və önəmini də əldən verməmiş və bu cür ki, gedişat göstərir, nəm Yunanda, sabah İspaniyada, İtaliyada, sabah çox ehtimal Amerikanın özündə, bu cür ki, bu Amerikada o lüt kapitalizm qabağa getməkdədir. Bunlar hətta, əgər o Barack Obama istədiyini qabağa apara bilməyə bilməyi ümumizat həqqində, hətta sabah Amerikanın özündə görəcəyik ki, bu mübarizəyə təbəqatizat günü-gündən güclənəcək və özü ilə də genə marksizmə qəyidişi və bu teorilərə, düşüncələrə yenidən baxmaq, yenidən təfsir etmək məsələsi meydana çıxacaq. Saygılı dostlar, mən bundan artıq yormaq istəmirəm. Çox-çox sağ olun, səbrizdən, hövsələzdən, ümid edirəm ki, çox yormadım. Hörmətli adminlər, mən miki buraxıram. Çox sağ olun. Çox təşəkkür edirəm. Mən fürsətdən istifadə elədim. Çün 5-10 dənə sual olmuşdu. 1-2 nəfər dostlarımızdan da yoxudular. Elə mən bu suallara biraz genə də çox sürətlə toxunum ki, ta suallar yaddan çıxmasın. Ta keçək başqa dostlara. Saygılı Dövdür Süleymanı çox doğru buyurdular. Marksın baxışında nasionalist məzada görə, əvvələ Marks nasionalist məqqində o qədər işləməmiş. Bu elə enerjisini bir çoxunu qoymuş kapitalizmə və o iqtisadi məsələlərə. Biləxərə bir insandan da elə intizarımız gərək olmaya hər şeyə cavab vermiş ola. Amma ümumi halda, bu düzdür, Marksın baxışında o cür ayrı set
çiliklər hərdəm görünür. Məsələn, İslam millətləri haqqında, hətta Asiyalı toplumlara, məsələn, bunun bir dənə termi vardı, Asiatic mode of production, yəni Asiyaya təhvil şivəsi. Bir çoxları deyirlər ki, bu özü bir növ ayrı seçkilikdir, çünki hamıya gələndə bir müttəhid, yəni bir şəkildə olan metod işlətmiş ki, məsələn, tarixi bir prosesdə necə o dialektikal bir rabitədə işlər davam edir. Asiya toplumlarına gələndə, o cümlədən Çinə yeni bir metod istifadə edir. O çatışmamaz nöqtələr var. Hətta dediyim kimi, Marx öz etnik qrupuna ki, yəhudiyyət olan, bətər belə intiqadı baxıb ki, bugünün terminolojisi əsasında antisemitik hesablanır o. Marksizmin də elə önəmi oradadır. Bunlar heç zaman deməyiblər ki, elə mütləqdirlər filandırlar. Çatışmaz nöqtələri çoxdur. Problem orada olur ki, bəzilər elə o məzhəbi baxışla götürürlər bunları tənqiddən zaddan uzaq hesab edirlər. Marks öz əslən o cür düşünməyib ki, Marksiz özünə bir lider kimi, bir intellektual kimi də baxmamış. Marks deyir ki, mən fəqat bu şansım oldu ki, mən yazam və bu sözləri deyəm, mən də deməsəydim bir başqası durub deyəcəkdi. Çünki bu tarixi bir gedişatdır, şəxsəzada rəbdi yoxdur. Elə o təməl məsələsinə gəlir maddi təməl və təməl üstü. Düşüncə, fikirzat bunlar təməl üstü bir şeylərdir. İndi konkret halda millət məsələsinə gələndə düz deyil. Marksizmə görə, klasik marksizmə görə xüsusən millətin bir məfhumu yoxdur ki, millət qurulmuş, əlbəttə ki, nə də o 19-cu əsrdə yazmış. Millətin o Napoleonun savaşlarını filanını bütün orada təcziyyə təhlil eləmiş. Millətdən mənzur yəni nədir? Hər kimin zoru var, gücü var, gedir, o birisini torpağını alır, ora bir bayraq vurur, deyir, bura mənimdir. Yəni, bir növ kamilə maddi bir prosedir bu millətlərin əslən gəlişməsində baxanda. Marksizmin baxışı bir insani bir baxışıdır ki, bir növ internasionalism olan mərzilər, zatlar götürülər, elə liberalizmdə də əlbəttə bu var. Və onu biz indi gətirib şəxsi tuta bilmərik ki, tüm Marx bunu deyibdir, bəs, məsələn, biz Azərbaycanlı olaraq, məsələn, bunu rədd edirik. Marx elə hamıyonu deyib də, Alman millətinə də deyib, Yahuda da ki, öz qovmiyyətidir, hamıdan çox intiqad edibdir və onlar xub milləti o cür təcrübə təhlil edirlər. Elə o qabaqcıl ədəbiyyatda da, mən bir dəfə də demişəm, millətin bətər də belə bir, yəni, sadə yoxdur, çox müsbət, yəni, baxılmır millətə. Mütəbiz Azərbaycan kontekstində gələndə baxırıq, görürük ki, indi tüm hamının özünə görə dövləti var, milləti var və tüm bizim yoxdur, biz qalmışıq ayaq altında, o kontekstdə gətiririk, deyirik, bəli, əsən marksizmin bəzi analizlərindən də biz istifadə eləyə bilirik, o cür ki, başqaları eləyiblər. Və dediyim kimi, bu dövlət məsələsi, millət məsələsi, elə Marksdan sonrakılar bunun üstündə işlədilər, xüsusilə Frankfurt mədrəsəsi, xüsusilə hətta elə Lenin kimi, Stalin kimi adamlar gəldilər, məsələn, millətin nə olduğunu zadını tərif elədilər. O qədər çox o cəmbədən danışmamış. Vəli, ümumi halda bəli, bunlar nasionalism ilə müxalifdirlər. Müntəq dediyim kimi və siz də işarə elədiyiniz kimi, o hakim nasionalismidir. Elə Engels özü də deyibdir. Bunlar hətta rəvayətdir ki, o mülaqatların birində, internasionalların birində Engels İrland işçilərinə deyib ki, siz əvvəl gedin İrlandı qurtarın, sonra hələ gəlin qatılın internasionalizmə. Yəni, onlar istemara da o cür baxırdılar. Çox belə mütərəqqi baxışları var. Məsələn, bu Puritanlar gəldilər, Amerikada qızıldərlərinin başına nə öncətdilər. Marx bütün bunları tənqidə çəkib, qeyri-insani bir baxış kimi göstərmiş. Vəli, bəli, o da ki, da durub dövlət sat qurasan, o burjuva sisteminin şeyidir da, məzhəridir dövlətçilik marxisti baxışında. Dövlət gərək aradan gedə, məzhəb gərək aradan gedə, hətta ailə, sünnəti ailə sistemi gərək aradan gedə, bunlar hamısı şeydirlər, insanın əl-ayağına dolaşan bir zatlardırlar və azadlığı alan bir zatlardırlar. Ona cəhətdə marksist baxımı, inqilabi bir baxımdır. Yəni, olmaz siz birini saxlayasız, o birisini buraxasız. Marksist çalışır ki, o təbəqatı fasilələri aradan aparsın və dünyada bu institutları zadı aradan aparsın.
Bir növ indi deyə bilərsiniz, dostlarında biri dedi, idealist midir bugünkü baxışla? Bəlkə. Vəli hər halda möhkəm bir fəlsəfədir. Elə o məzhəb özü məyər nə deyir? Məzhəb də deyir, hamı solhuda, safada, zatda yaraşsın, yaşasın. Mütləq marksizm bir möhkəm, qalın qəyəm teori ilə, analiz ilə girmiş meydana və baxışı da universaldir. Liberalizm özü də elə nəhayət deyir ki, əgər liberalisti düşüncə bir zaman müvəffəq olsa, dünya dövlətçiliyinə yetişəcəyik. Bunun nə anlamı nədir? Yəni, bu infiradi dövlətlər, zatlar gərək aradan gedə, bu bəşəriyyətin xoşbəhliyi nədir? Fərz eləyin, indi milyardlar, trilyonlar dolar xərclənir, nəm filankəsin artışı yolunda, o birisi öz mərzini qorusun, bu birisi öz mərzini. O pulların hamısı sərf olar bəşəriyyətin, deməli, səadəti yolunda, təhsil sistemi yolunda filan-filan, elə o hamının nəfi nədir? Liberalizmi də heç onu rədd eləmir. Liberalizm də deyir gərək dünya dövlətini quraq. O zamandır ki, liberalizm düşüncəsiz adı, gedə o yerə yetişək ki, təəssüflə görürük ki, bu neoliberalisti baxış əslən onun tərsinə gedirindi. Dünyanı təbdil eləyibdir bir məsrəf fabrikasına. Yəni, o özü mütəali bir baxışdır. Dövlətsizlik hamıya. Nəinki Azərbaycanın başı bölçsüz qalsın, biz duraq deyə, hə, biz əsli marksist, bizik dövlət qurmaq istəmirik, amma o birisilərin hələ dövləti olsun, yox. Marks ondan da, düzdür Marks özü kimi söz deməyib, hələ marksistlər ondan da müvafiq deyirlər da. Elə ona cəhət, elə çox da doğru buyurduz. İnternasionalist deyiblə nasionalismidən geçər. Yəni, milli mübarizədən və milli şüurdən. Bunu Frans Fanon deyibdir. Ki, o gəlmişdi elə küləliyin, istemarın və müstəmləkəsiliyin əleyhinə Əlcəzairdə, Afrikada mübarizə edirdi. Elə özü bir solçu və marksist bir adam idi. O durdu, elə ki, bizim durumda olan şəxs insanlara, toplumlara internasionalismə yetişmək üçün gərək nasionalismi biz əvvəl yetişək, sonra vıraq aşaq geçək internasionalismə. Onun cəhət sabiqələr vardı Marksist sünnətində. Biz gərək baxaq görək ki, bizim bizə bənzər toplumların aydınları, marksistləri necə yanaşmışlar bu məsələyə. Çünki onlar da salıbla, çıxıbla marksist düşüncəsini bir şeylər çıxarmışlar ki, dərdlərinə dəyib, yəni faydalarına olmuş. Vəli mütləq gərək baxmayaq məncə. Tam doğru buyurursunuz, o asimilasiyonzat məsələsi marksizmdə tənəvvün önəmi vardı. Münta sünnəti marksizmdə bu cür şeylərə zad eləmirlər. Bunlar üçün o universaldı baxışları Marks elə özü ümumi halda bu nəticəni ala bilirik, yəni müstəqim deməyib. Vəli ümumi halda görürük ki, bunun baxışında elə bütün dünyada bir dil olsa, o hamının nəfini olar. Elə əməldə də budur. Gramşi özü də deyib, əlbəttə. Gramşi dil üstündə çox işləyib. Gramşi də deyib, dünyada bir dil olsa yaxşı olar. Münta hansı baha ilə? O bir müsəllət dil əvvələn gərə təbii halda düzəlinə və saniyən onun sayəsində bu birisi dillər, məhəlli dillər, zatlar ayaq altında qalıb getməyə. İmum halda marksistin baxışında bunlar hamısı bəşəriyyətin sərmayəsidir. Nəm insanların dilləri, filanı, mənəviyyatı, onlar gərək qorunalar, vəli də onlar ehsasatı da baxmırlar. Əgər hamı eləyə bilir bütün dünyada bir dilinə şey eləyə, elə ona onlar düz deyirsiniz, ona üstünlük veriblər. Və deyirəm də, dərindən geçməyiblər o dilsəl zülmün zadın şeyinə, dərindən getməyiblər. Xüsusən klasik marksizmdə bunlar ikinci mərhələdə həməşə gəlmiş. Ona cəhət mən işarə elədim elə Gramşiya və o şeyə, aid öhtür elə bunlar alman dilində də yazılmışlar, elə o Frankfurt mədrəsəsi çox işləmiş bu zatların üstündə və Gramşı özü də çox işləmiş. Asimilasiyon zat məsələsi də düzdür. Marx asimilasiyona fikir eləmir, vəli buna fikir eləyir ki, bir dünya kültürü yaransın, dünya tolid şivəsi yalansın, istismar zat aradan geçsin, insanlar kullən heç cürə zənciri olmasın insanın. Yəni, o baxımdan bunlar universalizmə gedirlər. Asimilasiyonu əslən, yəni tərəfdarlıqsa deləməyiblər. Dediyim kimi, o qızıldərlərə olan zülmləri çox tənqidə çəkib, Hindustanda ingilisin istemarı orada elədiyi zülmləri tənqidə çəkib. Baxışları ümumi halda çox mütərəqqidir. Vəli öz zamanlarının çarçuvasına salanda düzdür. Zamanı vırır, aşır Marksın baxışları. Vəli bir səri çatışmamaz nöqtələri də vardır.
paradoksları da var. Paradoksları çoxdur. Elə ona cəhət o Althusser gəldi, dedi ki, cavan Marksla sinirli Marksli fərqini bilək. Elə o hər kim də belə yazsa, elə onun da o cür paradoksikal davranışları olar. Yəni siz hesab eləyin ki, məsələn, o qədər fikir təolid eləyəsən filan, təbii ki, olacaq. Marksizmin ən böyük paradoksikal nöqtəsi bu cəbriyyət məsələsidir, determinizmidir. Bir yerdə deyir ki, texnoloji cəbri halda təyin edir ki, insanın kültürü, toplumu, davranışı nədir olsun. Başqa yerlərdə görürsüz onun fişarını biraz azadıbdır və flexible bir çərçivəyə şey edir. O cəmbələri vardır ümumi halda. Vəli dedim, əsli məsələ budur ki, biz baxaq görə Marksın düşüncələrindən nə mənələr öyrənə bilirik. Çünki bu cür tartışmalar, zatlar hamısı intellektual söhbətlərdirlər. İntellektual söhbətlərdə siz gərək bir sürü payalara dayanasınız. Təbəqati məsələdən danışırıq, milli mübarizədən danışırıq, milli şüurdən danışırıq. Hamı marksizmin düşüncələrindən faydalanmış bu ərsələrdə. Elə öz məsələmizdə də ən böyük örnə, elə böyük pişəvəridir. Pişəvəri məncə şərq insanlarının içində birinci dəfə olaraq o marksizmin inqilabi potensialını dərk, bəlkə də bir mekaniki marksistin baxımından pişəvəri bir Azərbaycan nasionalistidir. Amma pişəvəri ilə məncə də doğru düzgün bir nasionalist idi, şey idi, marksist idi, qəşət düşünmüşdü. Gəldi gördü orada bir zəncirdə qalmış bir xalqı vardı, o bilgiləriniz adını gətdi onun xidmətinə. Yəni, marksizmə o cür baxmaq da olar. Mütləq baxmasaq, məncə ağqərə eləməsək elə bizim faydamız olar ki, görək o xalqın hansı cəmbələrini tutuşdura bilirik mütərəqqi marksizmlə. Saygılı Urmudan bəy də 7-8 sual verdilər, o qədər də səri deyirdilər ki, mən də düzdür, not götdüm və hər dəm də dalıya qalırdım. Orasını düz buyurdunuz ki, mən də söhbətlərdə hər dəm ara sıra bir kiləyiniz oldu ki, normudan zatdan çıxıram. Ya, bilirsiniz nə cürdür, üçün biz o qədər eşidirik bu sözləri, yəni mənim kimi bir adam kəslən, nə bir ömrümdə hizbə şey olmuşam, nə bir siyasi partiyaya şey olmuşam, nə solçu olmuşam, nə sağçı olmuşam. Görürsünüz nə o pərvəndəzat düzədirlə dalımızdan filan kəs stalinçidir, filan kəs behmandır, belə oldu, elə oldu. Hərdəm adam o söz gətirər deyirlər, bu cür açıq danışıqlarda bir işarə elir. Və mənim nəzərimdə onda da heç bir zərər yoxdur. Çünki bu terminlər girir Azərbaycan diskursuna, söyləminə. Biri ki, gəlir məsələn, deyir ki, biz Azərbaycan milləti deyə bilməriyik, mən indi marksizm haqqında danışıram, marksizmin baxışından deyirəm, hətta biri marksist də olsa, ən uyğunu budur ki, Azərbaycan milləti deyə. O birisinin nəzəri necə, məsələn, dalıya qalmış bir məsələdir. Bunlar ki, hamıya deyirlər, istalinistsən, bizim də bu haqqımız var ki, deyək, gəlin görə yaxı istalin milləti necə tərif etmiş. Yəni, bunda bir normudan çıxmaq yeri yoxdur. Stalinin adı çomaq eləyib başqalarının başına çırpan başqa adamlardır. Nə tək başa çırpırlar, hətta istəyirlər bizim Şümalı Azərbaycanın da istiqlaliyyətini aparsınlar, yamasınlar Stalin əzada. O mərhələdə Azərbaycan aydınının vəzifəsidir ki, aydınlıq gətirə də, deyə gəl görə sənin Stalindən anlayışın nədir? Stalinin millətdən və tərifi nədir? Və sənin tərifin nədir? Tutuşdura bildik biz və o gericiliyi göstərməkdə zatda da şey yoxdur. Məncə irad yoxdur. Və buyurdular ki, teorini ümumbəşəri bir karakter teoriya vermək olar, məsələn, fəzülü Marksist teorisinə. Deyirəm də, Marks özü bu teorini, fikri demişdi ki, birinci dəfə sənəti Avropa toplumlarından ayaq tutacaq, elə o da oranı nəzərdə almışdı. Vəli başqaları gətiriblər, öz toplumları əsasında da uyğunlaşdırmışlar, ya uyğunlaşdırmağa çalışmışlar. Çün biləxərə marksizm və sosializm bu o soyuq savaş dönəmində xüsusilə böyük bir hadisələr olmuş və bunların da dalında böyük güclər olmuş. Elə həman o Sovyetlərin iqtisadi, nizami qaynaqları az olmamışdı. O zaman Afrikanın ən uzaq kətlərinə can gedib orada
təbliğat aparırdılar, qrup zad düzədirdilər. Təbii ki, İranda da olub, Azərbaycanda da olub və insanlar da olublar ki, gəlib marksizmi oxuyubla, mütaliə ediblər, deyiblər ki, elə biz bundan istifadə edib öz xalqımızı qurtara bildi. Və insanlar olublar ki, məsələn, işçi ailəsindən, fağır kasıb ailəsindən, zəhmətkeş ailəsindən gəlib Marksın düşüncəsi ilə tanış olub, baxıb görübdü ki, elə rahəl marksizmidədir. Elə Antonio Gramsci biri onlardandır. Gramsci inqilabi bir şəxsiyyət oldu dilsəl zülm əsasında. İtaliyanın cəlibunda Sardiniyədə gətdilər, bunların ana dilini saldılar təpi altına, elə bizim dil kimi qeyri-rəsmi bir dil elədilər. Gramsci qalxdı mübarizəyə ki, mənim dilimi aradan aparmayın. O tərəq ilə gəldi, sonra universitetə da ayaq tapdı filan. Gəldi, gördü ki, yox, bu çox belə mürəkkəb bir prosesdir, hamısı bir zat bir-birinə qoğuşmuş bunların, gəlir qoğuşur hakim dövlətə, gəlir qoğuşur xüsusi malikiyyətə və sərmayədarlıq sisteminə və filanına. O, oradan gəldi, getdi, marksizmə yetişdi. Mütləq bəzi adamlar da olur ki, marksizmidən gəlirlər, millətçiliyə yetişirlər öz kontekstində bizim böyük pişəvəri kimi, ya Frantz Fanon kimi, ya MS Sezer kimi. Bu tip adamlar da var. Ona cəhət bunu gərək bir səyyal, bir proses kimi baxaq məncə. Marx özü də heç vaxt deməyib aləmsəldir. Vəli, bunlar o tarixi prosesdə, tarix səl dialektikdə onu göstərib ki, bütün toplumlarda xüsusi malikiyyət yaradıldıqdan sonra sahiblər olubdur və sahibsizlər olubdur. Xüsusi malikiyyətlərin adamları olubdur və onlardan məhrum qalmışlar olubdur. Həm əski Yunanda var, əski Romda var, feodal dönəmində vardı və bugünkü dönəmdə var. O cəmbədən bəli, universalizm tapır və hələ də bir möhkəm toplum sosioloji elmi, tarix elmi göstərmir ki, orada bu cür bir rabitələr olmaya. Düzdür, hərdən bir oyan bir yandan nə var, Afrikada, Amazonda deyirlər, filan qəbilə belə dərmiş. Elə Engels özü misal veribdir öz kitabında da, bunlardan da. Vəli də o modern şeyə keçəndən sonra görürük ki, elə bir şey yoxdur. Hər yanda yəni bu fasilələr var, təbəqatı fasilələr. Və Azərbaycan heç zaman bir kölə olmamış, necə bunu gətirək Azərbaycana şey eləyək. Xub, biz o cür baxmırıq da, mən özüm şəxsən Azərbaycanı elə bir müstəmirə kimi həməşə görmüşəm və elə fikir eləyirəm, birinci adam da mən edim ki, o termini ki, daxili istəymar termini açıqlamışam, əslən ingilisi dilində. Onu da bir gün danışacaq. Əslən istəymarın mənisi nədir? İstəymarın da mənisi dəyişilmiş. Fərqli-fərqli istəymarlar vardı bizim da. Klasik istəymar vardır ki, ingilis istəymarı durur, işqal altına gətirir. Neo istəymar vardır ki, Afrika ölkələri istiqlaliyyətini əldən alandan sonra da istəymarın mənisi artıq dəyişilmiş. Ümid ki, səs gəlir, çox ali. Bəli, mən saygılı Urmudan bəyin suallarına toxunurdum. Dedilər ki, bunu İranlılar baxın, hətta İranlıların içində də şey vardı. Bu məsələdə ki, İran özü müstəmirə olmuş ya yox. Bəzilər deyirlər ki, İran əslən olmamış, klasik halətində olmamış. Müntəqa elə ingilis istəymarının əyaq rəddini siz orada da hər yerdə görə bilərsiniz. Elə o dəfə də işarə elədikdə, elə bu Rıza xanın zadın qudrətə zada gəlməyə də biləxərə bir istəymarı hərəkətin nəticəsində oldu. Ona cəhətdə mən deyirəm, istəymarın definişini, mənisi artıq dəyişilmiş. İstəymarı siz gəlirsiniz, onun karakterləri əsasında tərif edirsiniz. O zaman ki, gəlir Rıza Pəhləvini götürür orada, qoyur qudrətə, yəni istəymar da. O zaman ki, gəlir vurur müsəddiqi, aşırır, yəni istəymar. O zaman ki, yığışırla, əl-ələ verirlər, pişəvərini yıxırlar, yəni istəymar. O zaman ki, gəlir, bu keçirik burada daxili istəymara, gəlir Azərbaycanda, Kürt dilində yazılan kitabları ota çəkir, pişəvərinin tərəfdarlarınız adını dara çəkir, yəni istəymar. Yəni, bu istəymarı gərək danışaq. Ona cəhət bizim durumumuz bir, yəni müstəmirə durumudur. Və çox doğru dediniz, o marksizmin inqilabi baxışlarından zaddan o cəmbədən biz faydalana bilərik və yaxşı ədəbiyyat da var. Yaxşı ədəbiyyat da var, elə dediyim kimi, ən gözəl örnəyi də elə
böyük pişəvəri özü olmuş ki, bu necə alıb da o ədəbiyyatı. Yəni, pişəvərinin yazısını adam oxuyanda sol düşüncəsinin, sosialist düşüncəsinin, marxist düşüncəsinin təsirini siz bu adamda görürsünüz. Onun üçün də siz pişəvərinin bütün yazılarına baxasınız, bir cümlə rasisti bir koment tapa bilməzsiniz. Bunu o yerə yetişmək üçün siz gərək biləsiniz ki, ədalət nədir, insan haqqı nədir, sosializm nədir, filan cinayət nədir. Təbii ki, insan gedib zəhmət çəkib, oxuyub, öyrəşib, mənimsəyib, yəni dəruni eləyib pişəvəri, marksizmi və solçuluğu zadı, sonra da gətirib onu Azərbaycanlının xidmətinə qoyubdur. Bir baxımdan deyirəm də, mekaniki bir marksist bəlkə pişəvəriyə durdu, dedi, bu bir nasionalistdir. Mütəbiliri pişəvəri ilə o baxımdan nasionalistdir. Mütəbir mütərəqqi Azərbaycan nasionalistidir ki, öz xalqının, məzlum xalqının yolunda mübarizə edib. Marksizmin o cür zatları da var ki, bizlər örgəşirik da. Və o babətdən bəli, Azərbaycan bir kölə durumundadır, elə o cür də Kürdistan, elə o cür də Ərəbistan, yəni buna əslən sual yeri yoxdur. Və Torat deyir ki, insan yalnız çörək üçün yaradılmamış. Elə Marx özü də bunu deyir. Marxın bilirsiniz, tənqidi nə mənədir? Marx istəmir ki, deyə hər şey iqtisaddır. İttifaqa Marx deyir ki, gəlin bu iqtisadın çəngindən özümüzü qurtaraq, bu bel sındırıcı işdən filandan, nəm ev almaq, evə pul vermək filan, bunlardan biraz macal tapaq və insaniyyətimizə fikir eləyək, nəm gedək. Mənəviyyatımızı, ruhi cəmbələrini, işin xəllaq cəmbələrinə zada yetişək. O, el-nasiyon bəhsi marksizmi də dəqiqən elə budur. Deyir ki, həm işçi, həm sərmayədar hər ikisi də elinə olmuşlar. Yəni, o düzgün insanlıqlarından çıxmışlar. O, böyük sahidinin də bir nəmayişnaməsi vardı, cin vurmuş. Yəni, o insan daha adi, normal insan da kapitalizmin altında. Çün, yaşayırıq da məsraf eləyək. İstəyirsiniz, gedəsiniz, böyük ev alasınız filan, ya işləyəsiniz, pul çıxadasınız filan. Marksa görə əslən, insanın hədəfi gərək bu olmaya. İnsan gərək hədəfi ilə o insaniyyətdə olur. Və marksizmə görə, Marksın özünə görə, layəzaldır insanın xəllaq qüvvələri. Yəni, məhdudiyyəti yoxdur. Əgər siz imkan, iqtisadi davaşavadan, zəhmətdən, zatdan bir az baş aça bilsəz, eləyə bilərsiniz, çiçəkləndirəsiniz xəllaq insani cəmbələrinizi. Yəni, orada heç Marksın o Toratın deməyinin bir təzaddı yoxdur. Müntəq Marks deyir, Torat o sözü deyir, ta elə bizim başımızı qata və Küşəh mallaların zadın dalına fikir eləyək ki, dünya düzdür, iqtisadi məsələ deyir, məcidə getməkdir, mənbərə getməkdir, sinə zəncir vurmaqdır və o sərmayədar teyfi çala çapa dağda bizim də başımızı o cür şeylərlə məşğul eləyək. Marx orada ayrılır o məsələ ilə. Və proletariya sinfi buyurduz, dünyadan getdi. Aradan getmək halındadır. Bəli, o sənəti işçi, sənəti karigər, o cür ki, Marx 19-cu əsridə görmüşdü. İndi onun karakteri biraz dəyişilmiş, çox dəyişilmiş. Yəni, indi bu, o dediyim kimi, globallaşmış, dəyişilmiş. Yəni, məsələn, Amerikadan çıxıb gedibdi Hindistana, gedibdi Çinə. Siz ələn gedin Çində o iş yerlərinə baxın. Dədəsin yandırır orada işçinin, gecə gündüz bir bərdə kimi ondan iş çəkir, heç məlum də bir şayı verir, vermir, ta gətirə burada Amerikanın, Avropanın bazarında sata. Marx da o cür bir 19-cu əsrdə yazıb bu şeyləri ki, o zaman Avropada o gedişat gedirdi, indi çəkilib gedib Bəngladeşə, Hində, Çinə filana, vəli iqtisadi sitəm yerindədir. Proletar, bəli, o baxışdakı Marx demişdi ki, bir müttəhid, bir qüvvə filan, sənəti karigər. İndi qərbi dəzatda o cür bir cəmlik, bir topluluq bir halətində dəyir. Məsələ piçidələşmiş, mürəkkəbləşmiş, iqtisadi fasilələr də vəli çoxalmış eyni halda. İndi məsələn, müəllimlərin proletarlaşmalarından söhbət gedir, mühəssillərin, tələbələrin proletar laşmalarından söhbət gedir. Əsən o şərait biraz dəyişilmiş. Halbuki, məsələn, normal bir toplumda, Marksın öz zamanında fərz eləyin, 19-cu əsrində, hətta 20-ci əsrində biri müəllim olsaydı, o yəni orta sinifdən tanınırdı. Həmin Amerikada ağay Mitt Romney-dən soruşdular ki, kandidaydı da,
rəyasəti cümhurluğa ki, sənin tərifin orta sinifdən nədir? Durdu, dedi ki, o adamlar ki, 200 ilə 250 min dolar ildə gəlirləri var. Bunlar yəni middle class, orta təbəqə. Siz indi baxın, bir adamdır ki, istəyir Amerikaya, istəyirdi rəis cümhur olsun. Siz gedin görün, orada indi işləyən müəllimlər, mühəndislər, pərəstarlar, dövlət karimətləri, bunların hansısının 200 min dolar ildə gəliri var? Deməli, normal toplumda bunlar middle class-i, orta sinfi təşkil verən bu təbəqələrdir. Müəllimdir, mühəssildir, universitə professorudur, nə bilim, pərəstarlardır, filanlardır, döhdürlərdir. Amerikada indi görən işara yetişib ki, hətta onlar da middle class, yəni ikinci orta təbəqəyə aid olan insanlar hesablaşmırlar. Bəs o tərkibat, bəli, o tərkibat dəyişilibdir. Mütləq iqtisadi sitəm yerindədir və daha da şiddətlənibdir. Bunda yəni bütün təhqiqat göstərir, o universitələrdən ki, kitablar, zatlar çıxır, göstərir ki, təbəqatı fasilələr çoxalmaqdadır dünya səthində və xüsusilə elə bu qərbi ölkələrin özündə, həm içində fasilə çoxalmaqdadır, həm varlı və varsız ölkələrin arasında təbəqatı fasilə çoxalmaqdadır, həm işçi təbəqəsi ilə, deməli, şumal, qlobal şumalda yaşayan insanlarla o qlobal cənubda yaşayanların arasında çoxalmaqdadır və həm o cəhani sevim ölkələrində elə öz insanlarının içində də fasilə, təbəqat fasilə çoxalır. Siz Çinə baxın. İndi bir yeni orta təbəqə araya çıxmaqdadır. Yeni milyonerlər Çində. İstirnəm ayağının altında axərin sistem maşını olsun, qayıq olsun, filan olsun, yay ev olsun, qış ev olsun və o cür ki, məsələn, Amerikalı sərmayədarım var. Səbəbinin fikirliksiz təbiətə, əslən, bu təbiətin təbii məvadları, sirvətlərə sən icazə verəcək Çində hər evin qapısında iki dənə maşın olsun. Xub, bunu ölçü ləpçillə görürlə, bu olmayacaq. Ya gərək bunlar bir ayrı kürə tapalar, yer kürəsi kimi, gedələ oranı kolonizə eləyələr, ya da elə o ki, Marx deyibdi ki, kapitalizm öz iç kontradiksiyonları, təzadları nəticəsində dizə çökəcək, yavaş-yavaş o mərhəliyə biz getməkdəyik. Və marksizmi də diridir, elə ona cəhətdir. Və marksizm ki, deyir mənim baxışım, elmidir, ona cəhətdir. Bunlar deyirlər ki, yer kürəsinin qaynaqları məhduddir. O zaman ki, qaynaq məhdud oldu, siz naməhdud bir halda bundan gətirib istifadə edə bilməzsiniz. Çalıb çapa bilməzsiniz ki, elə bil ki, əslən bunun sonu yoxdur. Çünki sonu var. Bir mərhələdə sona yetişəcək. Onda nə eləyəcəksin? Sabah patroldur, nəftdir, bu qutaracaq, qaz qaynaqları quruyacaq, nə filan, filan, filan. Onda nə eləyəcəksən? Ona cəhət marksizm deyir ki, gəcərək, elə liberalizmi də əlbəttə, o demokratik və uzaq görüşlü liberallar da bu sözü deyirlər. Deyirlər, əgər istəyək biz yer kürəsini saxlayaq gələcək nəsillərə, gərək bir işlə bir seri hesab kitab ola. O ki, İndiki o korporat kapitalist baş götürüb gedir, hər yanda Afrikadan tutmuş Çinə, hər yerdə bir bazar tapır, filan qaynaq tapır, gedir çəngini atır ora. Həməşəli ki, bu işi görə bilməyəcək. O qaynaqlar qutarandan sonra nə eləyəcək? Ondadır ki, o iç təzadlar özünü göstərəcək, insanlar düşəcəklə bir-birinin canına. Və elə hələ o lapo əvvəliyyə bunun əlamətlərini elə yavaş-yavaş Yunandadır, İspaniyadadır, filandadır, yavaş-yavaş görməkdəyik. Ona cəhət bu ciddi bir məsələdir və proletariya bəli, o baxımdan dünyada yoxdur, müntəha ayrı məsələlər meydana çıxmış. Və nədən sosializm gəlişmədən imtina edir? Gəlişmədən dediyim kimi imtina etmir. Elə ona cəhət mən bu fərqli məktəblərdən danışdım. O sünnəti marksizm indi çox dəyişilmiş, hətta aslan Antonio Gramsci'nin marksizmi çox fərqlidir. Frankfurt mədrəsəsinin baxışı çox fərqlidir. Sosial demokrasi özü elə marksizmin düşüncəsindən az faydalanmamış ki. Marksizm yəni səyyal bir məktəbdir. Müntəha bir dənə binövrə var bu marksistli baxışda. O da budur ki, iqtisadiyyatdır, maddi təməldir. Ondan qaça bilməzsiniz. O cür ki, fərz eləyin, cinsiyyət əsaslı mübarizədə
həmişə cinsiyyət birinci gəlir. Amma onun yanında gəlir, təbəqədən də danışır, başqa zülmlərdən də danışır. Sosialisti, marksisti baxışlarda da əvvəl təbəqə gəlir, iqtisadi məsail gəlir, amma bunlar da keçib ləqabağa indi, çağdaş marksizm gətirib də o başqa hüviyyət məsələsini, rasizmi, kolonializmi filanı, bunların da hamısını gətirib özünə idqam eləyibdir. Hamısına indi istir cavab versin. Yəni, o babətdən əslən dayanmamış və dediyim kimi, marksist düşüncəsi əslən birinci pillədən sabit bir düşüncə olmayıbdır. Marksın o sözü qızılla yazılmalıdır ki, deyir, bir şey sabit olar, o da dəyişiklikdir, təğyirdir. Ondan öyrənə hər zat dəyişikliyə məruz qalmalıdır. Saygılı dostlar, bu qədər. Mən burada dayanım. Ümid ki, cavablandıra bildim biraz. Saygılı Urmudan bəyən suallarını yenə də buradayıq və danışacaq. Hörmətli adminlər, mən miki buraxıram. Çox təşəkkür edirəm. Sual verən dostlar çox sağ olsunlar. Elə bil sual verənlərin sadına, sonuna gəlmişdik. Ona cəhət mən şey elədim ki, sonra dostlardan eşidək. Saygılı Yaşabəy buyurdular ki, kapitalizmin rişəsi. Bu, deməli, çox belə dərin bir sualdır. Çox da bunun üstündə işləmişlər. Bu, hardan gəlir? Bəzilər gedirlər gücün, qudurətin rişəsinə. Qudurət toplumlarda hardan yaranıb? Məsələn, bəzilər deyirlər, elə o cismi qudurətdən başlanır da. Biri-birindən güclüymiş, bir mərhələdə onu öz sültəsi altına gətirmiş, onu istismar eləmiş, başlamış özünə, məsələn, o Rusonun bir sözü var, deyir ki, o zaman ki gördülər, bir nəfər əlinə bir ağac aldı, bir cızıq cəhdi dövrəsinə, dedi, bura mənimdir, yəni xüsusi malikiyyət, elə o mərhələdə əgər onun başından bir dəyənək vursaydılar, elə bu cür deyir, əlbəttə mən fizikal şeylərə müxalifəm, vəli deyir, o başından, elə o kömürçübəy buyuran kimi o əvvəliyyə prehistorik komonlarda. Biri kimi cızıq cəhdi dövrəsində dedi, bura mənim xüsusi malikiyyətimdir. Deyir, onun başından bir ağaç vursaydılar, heç bəlkə bugün, yəni Rusovun zamanında xüsusi malikiyyət adında bir şey olmayacaqmış. Bir dəbdir, rəsmidir ki, insan toplumlarında düşüb. Baxırıq, görürük, məsələn, heyvan toplumlarında o surətdə yoxdur, vəli bir ayrı şəkilləri zadı var. O, fiziki gücdən mənim nəzərimə başlanır ki, bəşər başlayıb su istifadə eləməyə, o birisilərin həqqini əlindən almağa, özünə qaynaq qazandırmağa filan. Və ta ki, oradan elə tutusuz gəlisiniz, yetişirsiniz bu modern kapitalizmə. Ona cəhb bəzilər deyil elə bu insanın sereştindəymiş və marksizmi də o inqilabi cəmbəsi oradadır. Deyir ki, o heyvani tinətdən, təbiətdən insan gərək ayrıla, düzdür, bir zaman bəlkə o cürmüş, indi üçün biz biləxərə aydın adamlarıq, rasional insanlarıq, eləyə bildik ki, insani və məntiqi şəkildə yaxınlaşaq buna, da elə o cəngəl qanunu ilə, meşə qanunu ilə qabağa getməyək. Sərmayədari, yəni meşə qanunu, hər kimi gücü olsa, vurub əzib dağıdacaq, o birisini şey eləyəcək. Əlbəttə, bir seri zahiri qanun qayda da gətirib qoyubdur ki, nəm ədalət var, filan var, filan var. Ki, elə marksisti baxışından onların hamısını da ora qoyubdur ki, öz mənafiyyəni deməli qorusun. Max Weber ki, çox böyük sosiologdir, elə onun da sosiolojisi Marksın bu düşüncələri ilə bir növ diyaloqla qabağa getmiş. O özü 700 dənə dəlil saymış. Çinliyə kapitalizm vücuda gəlmiş və xüsusilə modern kapitalizm niyə qərbidə sənətiləşməzat ayaq tutmuş. Yəni, çox belə böyük baxışlar var. Ən elə ibtidaisi oradan başlanır. O, deməli, təbii şəraitdə, state of nature-də bəşər nə cür yaşayırmış, hətta sosioloji baxışlara görə o ki, today şəkildə, gəlli şəkildə bəşər yaşayırmış, məsələn, az-az qruplarda, mütləq məcburmuş bir-biri ilə ola ki, özünü nəm təbii
bəlalardan, nə başqa heyvanların canı xətərindən qorusun, məcburmuşlar bunlar yaxınlaşala bir-birləri ilə. Və elə oradan o zor özünü emal eləmək oradan başlanır. Görürsünüz ki, biri çıxır lider kimi. Liderlik də huşazada dəyərmiş təbii o zaman qolun gücünə imiş. Hər kimin zoru çoxumuş, o birisiləri çəkirmiş öz zadı sültəsi altına. Və o cür gedir-gedir ta qaynaqlar zatlar ki, əldə edilir filan, böyük bir uzun sürəclə ta ki, gəlir yetişir bugünkü bu kapitalizmə. Vəli deyirəm də, yəni çox-çox belə dərin bir baxışdır və sualdır və fərqli düşüncələr var və təbii ki, məzhəbi düşüncələr də özləri, məzhəbin də başqa bir baxışı vardır. Müntəqə elmi baxış elə odur ki, o təkamül sürəcində gəlibdir və bu heç sürədə təbii deyil. Elə Marksdan qabaq da, o Rousseau deyiləm, Saint-Simon filan, bunlar da hamısı demişlər. Demişlər, kapitalizmin yəni heç təbii cəmbəsi yoxdur, tam qeyri-təbiidir, zor və zülm əsasındadır, istismar əsasındadır. Həm təbiəti istismar eləmək, həm də başqa insanları. O qədər. Və Aydınbay buyurdular ki, Hegelin fəlsəfəsi və çox doğru buyurdular, elə Marks da o cür deyib, kəlləsi üstədir, bu gedirdi, üçün onun o idealistik baxışına görə, o fəqat fikr ərsəsində, düşüncə ərsəsində dialektikdən danışmış. Marx deyir ki, halbuki bu cür elə dostlarında biri dedi, fəqat bəhs eləməklə, fəlsəfə aləmində danışmaq zatlar insanlardan bir dərdlərinə bir dərman olmayacaq, gətirin bunu konkret toplumda əmələ getirdək. Oradadır ki, deyir, Hegeli mən qoyuram ayaqları üstünə və çox düz buyurduz. Marksı oxumaq üçün Hegeli bilmək lazım deyil, tam lazımdır. Hətta Marksı doğru düzgün halda tənqid etmək üçün də gərək bilə. Ki, burada keçir o akademik zəmməsinə, düz deyirsiniz, bu da hamıya əlverişli deyir. Və o gündə mən elə işarə elədim ki, niyə biz şərq toplumlarında, şərq universitələrində dalıya qalırıq. Məsələn, dünya sözü səviyyəsində olan görürsünüz bir filosof çıxmır. Nəm, Türkiyədən, İrandan, Afrikadan, Çindən hətta bugün, Hindidən, ya məsələn, bir-bir el, alimzat çıxmırla o zəminədə ki, bir sözlər deyələ, təşrik olur, əlbəttə. Vəli, yəni, görünmür də o surətdə ki, qərbdən çıxır. Elə bir illəti budur. Qərbli öyrənci gedir orada universitetə girmək, həmin başlayır, Sokratdan, Əflatundan başlayır, gəlir yetişir Hegelə, Kanta, o birisinə, bu birisinə, sonra gəlir yetişir Marksa. O həm Marksı rahat düşünür, Marksı da vırır, aşır, keçir postmodernizmə filana. Çin o təbii prosesdə gəlir, elə o sinnə də yetişəndə 30 yaşına, 40 yaşına bir yol özü də sahib nəzər olur, o ərsələrdə götürür yeni dünya səviyyəsində olan nəzərlər verir. Bizlərdə o imkanat olmadığına görə qalırıq dalıya. Düzdür, akademik biçimdə biri istəyə gərək fərz eləyin indi təxəssüsünü Marksist fəlsəfəsində ala, təbii ki, gərək Hegelin fəlsəfəsi ilə çox yaxşı tanışlıq ola. Ümumi halda indi Marksizmdən də çünki kifayət qədər təfsirzat əldə vardı. Elə o əldə olan əsərləri oxumaq və Marksın öz orijinal əsərlərini oxumaq da yəni eləmək olar ki, yaxşı adam başa düşsün bu nə deyirmiş. Eyni halda da gərək o nəzərdə alaq ki, fərqli-fərqli təfsirlər də olur. Bütün yazı işindən xüsusən bu cür dərin və qarmaqarışıq teorik və fəlsəfi baxışlardan, o da öz yerindədir. Vəli, mən tam razıyam sizinə, düzdür. O, həgər hər kim Hegeli bilsə, Marksı çox rahat başa düşər, çox rahat başa düşər. Və hörməli Kömürçü bəy buyurdular, Taçerizm, Reyqanizm və bunlar deyirdilər ki, gərək dövlət dəxalət eləməyə iqtisadiyyatda. Çox doğrudur, bu gedir yetişir o David Ricardo-a və Adam Smith-ə. Elə Marks özü də kifayət qədər bunların, bu xüsusilə o Adam Smith-in çatışmaz nöqtələri zadında yazmış. O Adam Smith-in teorisidir. Adam Smith dedi ki, bazarın özünün bir görünməz əli var, invisible hand. Və o dedi ki, siz gərək iqtisadiyyatı azad qoyasınız, dövlət dəxalət eləməyə, elə o görünməz əl hər zaman lazım olsa özü dəxalət eləyəcək və bazarı salacaq öz adi, normal qanun qaydasına, yoluna.
Liberalizmi də o əsasda getmiş. Klasik liberalizm elə o Adam Smith'in, David Ricardo'nun zadın fikrinə dayanır. Bunlar da gəldilər, dedilər, bəli, dövlət gərək iqtisadiyyatda dəxalət eləməyə. Müntəq Marksizm nə deyir bildiyiniz kimi? Marksizm deyir ki, dövlət özü əslən kapitalizmin, müsəllət gücün orqanıdır. Necə yəni dövlət şey eləməsin? Məcələsən, onlar dövlət dəxalət eləməyə. Ki, buyurduğunuz kimi, bu 2800-də də gördük Marksın o sözü çox doğru çıxdı. Həmin adamlar ki, dad çəkirdilər dövlət gərək dəxalət eləməyə, özləri gəldilər, boyun əydilər dövlətə və dedilər, gəl bizi bu müsibətdən qurtar. Yəni, o nəm Amerikada General Ford'un sahibi, o böyük kompanilər ki, vərşikəst olmaq ərəfəsində idilər, hamısı gəldilər parlamenta, kongurədə, orada yalvardılar ki, bizə dövlət gərək pul verə filan eləyə və həmin o konservativlər də ki, özləri dediyiz kimi elə Ağay Bush ki, deyirlər, nəm dövlətin hətta o əndazəsi, sayısı filanı gərək kiçilə, başladılar millətin, yəni o maliyyat verənin, vergi verənin cibindən başladılar bu korporat sahiblərinin adını nəcat verməyə. Ona cəhət məlum olur ki, bu sözlərin hamısı ideolojik sözlərdirlər. Dövlət elə oradadır ki, kapitalist sistemini və kapitalistlərin özlərini himayət eləsin. Hər zaman onların şey oldular, bir müsibliyə düçar oldular, dövlət qabağa və bunların mənafiyini hifz edir. O biri tərəfdən baxırıq, görürük, dövlətin böyük rolu vardır, bu korporasiyonlar gəlsinlər, harada sərmayə qüzarlıq eləsinlər. Gəlir, məsələn, Afrikada filan ölkəyə deyir ki, hə, mən sənə nəm van verəcəyəm, filan eləyəcəyəm, o banki cəhani sənə imkanat yaradacaq, müntəhə sən gərə mərziləri açıq qoyasan, mənim filan kompanim, filan kompanim gələsən orada invest eləyə, sərmayə qüzarlıq eləyə. Yəni, dövlətin özünün çox böyük bir rolu var, o da bir ideolojik yalandır. Ən böyük yalanlardandır ki, dövlət dəxalət eləməsin. Və mənim nəzərimə Marksın baxışı çox düzdür o zəminədə də. Ki, elə dövlətlə bunlar hamısı bir sistemin ayrılmaz parçalarıdırlar. Hətta Çin kimi bir yerdə ki, dövləti sərmayə daridir, adını qoyubdur komunizm, ən azı o hakim elit qrup özünü komunist adlandırır filvağa. Elə orada da görürük ki, dövlətdir ki, düşüb sərmayədarlığın qabağına. Nəm market tapır, bazar tapır oradakı cinsilərə, kalalara, nəm iş şəraiti fərahəm elir, yol çəkir, filan elir, filan elir. Elə bütün toplumlarda da o cür olmuş. O tam ideolojik bir baxışdır, heç zaman əməldə o cür olmayıb və o cür də heç olmayacaq. Ona zəhətdə Marks deyir ki, sosializm mərhələsini açdıqdan sonra o əsli komunizmə ki, yetişilir, orada da dövlət olmayacaq. Çünki dövlət üçün təbəqə yoxdur. Dövlət müəyyən təbəqənin mənafiyini qorumaqdan ötür yaradılmış. O zaman ki, təbəqə aradan getdi, dövlətə də bir rol qalmış. Və Aznabəy buyurdular ki, heç kim bizə bir şey verməyibdir, yalandan oturmuşuq. Danışırıq, haçana qədər danışacaq. Pişəvəri də ki, gəldi, dəyərləndi bu fikirlərdən zaddan, onu da vırdılar, aşırdılar. Düzdür və elə bu danışıqlar da onun üçündür. Bu mübarizənin iki qolu var. Biri fikirdir, düşüncədir, teoridir, o birisi də əməldir. Elə Marks özü birinci adamlardan idi ki, cənə buna da işarə elədi. Marks bunun bir termi vardı, praxis. Praktis ilə düşüncəni o zaman ki, qatışdırdınız bir-birinə, o olur əməl. Müntəhə bir növ əməldir ki, kör-körana əməl deyir, göz açıq bir əməldir. Yəni, sağlam bir teori və düşüncə və fikir əsasındadır. Marksistlər də ona deyirlər praxis. Elə bizim də, yəni mənim nəzərimə faydalıdır ümumi halda, söz alışverişi, danışmalar, yazışmalar ki, o İran inqilabı kimi çor-çorana bir hərəkət olmasında. O cür olmasa, elə meydana çıxsaq, hərəkətin qabağında və dalısında düzəməlli, sağlam fikir, teori olmasa, elə o fundamentalist bir hərəkət olar. Ona cəhət elə gərək bu cür zatları təqviyyət eləyək Azərbaycan söyləmində və mübarizəsində və tam da düz deyirsiniz, sözə də gərək şey eləməyək, gərək əməl meydanına da hətmən geçək bilək hərə də, o mübarizə konkret meydanda nəticəni verər və elə marksizm də gücü qoyub o cəmbəyə. Marks da
deyir ki, düşüncə mühümmüdür, inqilabi şüur mühümmüdür, vəli son sözü əməl meydanında deyərlər. O da vardı. Çox sağ olun, əziz dostlar, hörmətli adminlər, mən miki buraxıram. Çox təşəkkür, hörmətli Leyla xanım və yenə də salam əziz dostlara və xüsusilə hörmətli dostlara ki, nəzərlərini eşitdik, paylaşdılar. Mən də elə istədim bir yekunlaşdıram söhbətləri və bir seri sual zad da oldu. Baxmayaraq ki, saygılı Şərab bəyəm bu gözəl şeirindən sonra Marksın haqqında danışmaq da biraz çətindir. Yəni, o ciddi bəhslərə zada girmək. Vəli elə, mən də qaçaraq biraz toxunum söhbətlərə ki, elə saygılı Dötürən Zabi bəydən başlayaq ki, buyurdular, bir müştərək mövzəyə gərək yetişək bu Azərbaycan məsələsində. Elə çox doğrudur, bu bəhslərin də mənim nəzərimə zərurəti oradadır. Ki, indi bizim istiqlalçı hissəmiz var, federalçı hissəmiz var, hələ bir qavramların əsasında bir şeyə yetişə bilməmişik. Ona cəhət elə, o Urmudan bəy də mənə bir intiqad elədi ki, niyə hərdən bəhsidən getirəm oyan bir yana. Vəli, vaqiyyət bunlar hamısı zəruridir. Yəni, biləxərə bunlar əsasi söhbətlərdilər. Elə, hüviyyət məsələləridir, nəm Azərbaycan millətidir, hərə bir söz deyir filan, dilimizin adıdır ki, belə bəhs yaradıbdır. Mən özüm nəzərim ilə bu otaqda qabaqcalar da demişəm bu həqdə. Mənim nəzərimə gərək biraz initaflı olaq. Dostlar, fundamentalizm, o bunyadgərayılıq indi bir bunun vicəsi dinidir, o birisilər də başqa ərsələrdədir. Biri də elə dilsəldir, biri də hüviyyətsəldir. O cür ki, elə iki ağızı giyəsiz, bir başmağa deyəsiz ki, məsələn, elə Hamid Esin türk dili, biri Azərbaycan türkcəsi deyəndə də qiyamət oldu. Biri Azəri türkcəsi deyəndə qiyamət oldu. Dünya oraya yetişib ki, bu cəmbələrdə görə səyyallığa önəm verilə. Qoyun insanlar ağızlarını açsınlar, desinlər, elə hamının mənzuru bir sözdür. Elə bizim böyüklərimiz də o cür getmişlər. Yazılarda da, bu zatlarda da mətalib yazılıb, dostlar çox gözəl aydınladıblar. Elə rəhmətlik Zehtabidir, Ustad Fərzanədir, hətta Döhtür Cavad Heyyətdir. Baba, bunlar bu cür bəhslərə girməyiblər ki, kitabın adını götürüb qoyub, məsələn, Azəri dilinin məbani dəsturisi filanı, yəni Azəri türkcəsi filan, Azərbaycan dili filan. Mən bilmirəm, indi niyə bizə istillə bu cür zatları məsələ yaradala ki, o özü də bin o fundamentalizmidir. Ki, siz elə zorla deyəsiniz, hamı gərək deyə türk dili ki, o türk dilinin də elə burada bəhslərini eləmişik və o naqisliklərini görsətmişik. Ki, mən bir də elə tikrar eləyim, elə biri gedib, İngilis dilində yazanda ki, Malla Nəsrəddin məcəlləsi türk dilində yazılıb, o an imtiyazı gedər yazılar Türkiyənin ayağına siz gərək dəqiq olasınız qavramlarda, gərək həq-həqdara yetişə, heç olmasa gərək yazasınız Azərbaycan türkcəsində yaradılmış bir əsərdir ki, Azərbaycanla onun connectioni, rabitəsi görünə. Yəni, bunlar bir seri bəhslərdir ki, düzdür gərək heç belə təkid eləməyə ehtiyac olmayaydı, amma təəssüflə bilmirəm, nə hadisədir ki, biz elə hey gərək qayıdaq bu bəhslərə və elə yaxşıdır da ki, olur, ayrı bir çarə yoxdur. Mən tam paylaşıram Ənzabi bəylə ki, bir müştərək nüxtələrin üstündə təkid eləmək lazım. Bu cəmbələrdə də müştərək nüxtə elə biraz səyyalçılıqdır. İcazə verək cəmaat öz fikrini, nəzərini desin də durub bir fundamentalisti bir baxışımız olmasın. Yoxsa o cür olsa elə bir seri həzf olar, bir seri çəkilər darıya, 2-3 nəfər qalar meydanda. Ondan da ittihad olmaz. Şərab bəy də buyurdular, ümid olmaz. Ümid oradadır ki, ümid yarada biləsiz. Urmudan bəy də düz dedilə, bağışlayın, o qələmdən düşmüşdür. Şəxsi mülkiyyəti yer üzündən silmək olur. Bu artıq çox çətin bir məsələdir. Müntəha elə ayda ötürsədir də buyurdular da başqa baxışlar vardır. Ən azı eləmək olar biraz mütəadilləşdirməkdir. Ələn siz, məsələn, Norveçin, Suedin də sərmayədarlığına baxın və Amerikanın da sərmayədarlığına baxın. Amerikada birinin biməsi olmasa, behtaş dərman biməsi xiyavanın qırağında öləcək. Yəni, misallar var da, uşaq mərizdir, pul yoxdur. Biri sərətan tutur, pulu yoxdur şey eləyə. Norveçdə siz onu görməzsiniz, Kanadanın özündə görməzsiniz. Yəni, o kapitalizmin o
yırtıcı cəmməsi heç olmasa bir az azadıla bilər. Və elə bunlar özləri də indi o zada yetişirlər. Elə Obamanın da alayaq çalması bu qədər. Elə o məsirdədir ki, əgər bu cür getsə, kontrol eləyə bilməyəcək hələ Amerikanın özündə. Humanist olmaq üçün sosialist olmaq lazımdır ya deyir. Sosialist olmaq bir iqtisadi ədalət məsələsidir. Bu sualı belə qoya bilirik ki, bir cəmiyyədə iqtisadi ədalət olmasa, o cəmiyyənin humanistinin məsuliyyəti nədir, vəzifəsi nədir? Aya bir humanist eləyə bilər iqtisadi istismara göz yuma və öz adını humanist qoya? Yəni, o cür də baxmaq olar. Məncə, bunlar hamısı bir-birinə qoğuşan fenomenlərdir. Zülmün müxtəlif cəmbələri, cinsiyyətdir, dildir, nəjaddir, qovmiyyətdir, ırqsal zülmüdür, kültürəl zülmüdür, iqtisadi zülmüdür, siyasi zülmüdür. Bunların hamısını bir bütövlükdə görəndə elə onları gətirib bir-birinə qovuşdurmaq zərurətinə gəlirik, yetişirik. O zaman ki, onların birini ayırd elədiniz, təbii bir seri həzf olacaq. Genə də o ittihad məsələsi gedəcək zərbə altına. Və buyurdular ki, elm kümülativ deyil. Bu da öz dediyiniz kimi Urmudan bəy çox kontroversiyal bir məsələdir. İttifaqan deyirlər ki, o cürdür. Yəni, elə fəlsəfədə də bu bəhs var. Deyirlər ki, elə bil, elə Əflatun bütün sözləri demiş. O birisilər ki, deyirlər, başqa filosoflar, bütün onun təfsiridir. O bir baxışdır, vəli, bu da bir vaqiyyətdir ki, biləxərə elm pillə-pillə gəlir qabağa da. Elə riyazını nəzərdə tutsaz, nə bir məchulidən başlayırsınız, iki məchuli filan-filan gedir yuxarıya. Yəni, ola bilər indi biri heç, məsələn, fizikdə çox öyrəncilər heç soruşsaz, Enişteynin, məsələn, nisbiyyət teorisi nədə heç bilmir, oxumur. Yəni, zərurət görmürlə gedəl onu bin öyrədən oxuyala. Müntəhəb bu, o məniyə dəyir ki, orada bin öyrədə dəyir. Başqalar gəliblə, ondan istifadə eləyiblə, biləxərə təhqiqat iş aparıblə filan. Bunlar hamısı qoşub bir-birinə. Elə ictimai bilimlərdə də o cürdür, Əflatun da o cürdür. Elə o Jacques Derrida da özü deyir, heç Marx olmasaydı, poststrukturalizmi də yaradılmazdı. Poststrukturalizm indi eləyə bilər, əslən, marksizmə heç məhəl qoymaya, əhəmiyyət verməyə, vəli elə onun böyükdə qabaqda gedəni o Marksın ruhları adındakı kitab yazıb, orada deyir ki, marksizm olmasaydı, heç poststrukturalizmə də yetişmək olmazdı. Yəni, o baxımdan bunlar kümülativdirlər. Kümülativ, yəni, əziz dostlar, bir-birinə qovuşan və bir-birindən faydalanan. O baxımdan, bəli, elm yəni bir, o cür bir parçalıqdır. Eyni halda bu gücü də vardır ki, özünü tənqid eləsin, sual mətrəh eləsin və ideoloji ilə də elmin fərqi elə oradadır. İdeoloji sual eləməyin qabağına qıfıl vırır, elmi deyir ki, gərək bu icazın ola və azadlığın ola ki, mənim özümü çəkəsən tənqid altına, yəni elmin özünü, elmi teoriləri zadı və elmin də elə şeyi oradadır, güc nöqtəsi. Və bu ki, universitələrdə Marx oxunur, bu onun dəyərinə dəlalət eləməz. Bir baxımdan o cür görmək olar, amma başqa baxımdan da Marx bir çox disiplinlərin bir növrəsindədir. Daha orada, yəni sadəcə bir elmi sahə kimi oxunmur, o sahəni yaradanın bir qolu kimi oxunur. Elə sosioloji, elə antropoloji, elə ekonomik elmi. Yəni, onlarda siz vacibdir ki, Marksı oxuyasınız. Hətta, məsələn, klasik fəlsəfədən əyə vırsaz, geçsəz bir yana, hətmən gərək Marksı oxuyasınız. Nə bir, məsələn, alim kimi, filosof kimi, bəlkə həm də bir sahə kimi əslən artıq o disiplinin bir parçası olmuş. Xüsusilə sosiyolojidə, elə bu söhbətlər ki, eləyirik, təbəqə nədir, inqilab nədir, milli şüur nədir, təbəqatı şüur nədir, ərzişi izafi nədir, aidə ötür buyurdu, kala nədir, əşya nədir, bazar nədir, komoditi nədir, işçi sənfi nədir, orta sinif nədir, yuxarı sinif nədir, cinsiyyət nədir. Bunlar hamısı biləxərə bir çoxu demək olar, 70%-i elə marksizmin o terminolojisindən zaddan gəlir və çox da faydalanmış. Ona cəhət onun binövrələrindən biridir o disiplinin. Adam gərək bilə. Yəni, istəyirəm deyəm ki, bundan onun fərqi vardır ki, məsələn, biz indi sosiyolojidə
Spencer-ı da oxuyuruq. Yəni hərdəm David Hume-dan da bir şeylər oxuyuruq. Və heç onu oxumasın da olar. Amma Marx-ı gərək oxuyasan, gərək biləsən. Və bununla da sonuclaşdıraq ki, saygılı Green Power bəy ümid məsələsindən danışdılar. Çox doğrudur. Bu şey Frankfurt mədrəsəsi də gəlib bu cür şeylərə yetişibdi. Rəsmiyyət vermədi biri, acknowledgement idi, biri də ümiddi, philosophy of hope. İnsanın gərək bir gözəl və xoşbəxt, səadətli ayəndiyə ümidi ola və o ümid bunun üçün bir qaynaq ola ki, dura gedə mübarizə eləyə o gözəl ayəndiyə yetişmək üçün. Marksizmi də ki, başara bilibdi bu qədər insanları çəkə mübarizə meydanına, məncə elə bir məziyyəti də oradadır. Marksizm o ümidi verir bir cəmiyyə ki, orada istismar olmasın, orada savadsızlıq olmasın, hamının əli təhsil sisteminə çatsın, behtaş sisteminə çatsın. Bunlar böyük ümid verici fenomenlərdirlər. Elə biz də gərək örgəşək və o cür çıxaq meydana. Və elmin başqa sahələrində də bu ümid məsələsi özünü göstərir. Hətta təhsil sistemində, pedagoji sahəsində də böyük pedagog Paulo Freire-in bir gözəl kitabı vardı, Pedagogy of Hope, Ümid Pedagojisi. Elə o orada da deyir, o deyir, hətta mühəssillərin, tələbələrin də gərək bu ümidləri ola ki, bunlar dərsi oxuyacaqla, bitirəcəklər, üstəlik bunlara şuğlu imkanat da toplumda fərahəm olacaq. Əgər o ümidi bundan alsın, deməli, bunda bir gərayiş qalmır ki, hələ dura gedə, özünü çırpa, dağa, daşa filan, dərs oxuya, mədrək ala və o cür. Ona cəhət mən tam qatılıram, ümid məsələsi mühümmüdür, ittihad məsələsi mühümmüdür Azərbaycan məsələsində və elə oradan da gəlir yetişirik bura ki, solçu dostları və liberal dostları, demokratik azərbaycanlıları, aktivistlərimizi, fəallarımızı, istiqlalçılarımızı və federalçılarımızı necə eləyə bilirik bir hamılığan, necə bir ortaq nöqtədə qudrətimizi, gücümüzü mütəmərkiz eləyə bilirik. Əziz dostlar, əgər oraya yetişsək, Azərbaycan millətinin öz müqəddəratını özü təyin etmə məsələsi çox asanlaşacaq. Yetişə bilməsək, yəni, da buna nə cür adam ümid bağlasın, ümid bağlama işi orada da çox çətin olacaq. Ən son, bu ki, mən də ümid edirəm, elə bizim solçu dostlar da qatılsınlar bu bəhslərə, yapışsınlar bəhsin bir tərəfindən və bahəmlikdə qabaq aparaq və başqa dostlar. Ayət ötürsət çox düz buyurdular. Bu marksizm, sadə mən də dedim, bir dəryadır. Bu yalnız bir qısa müqəddəmədir ki, bəhslərin açılmasına. Biz gərək, məsələn, marksizmlə, ayət ötür Süleymani də buyurdular, nasionalizmin fərqinə baxaq. Marksizm və məzhəb, marksizm və cinsiyyət, marksizm və milli mübarizə, milli şüur, bunlar hamısı geniş-geniş qonulardır, kitablar yazılmış, yəni lazımdır. Və bizim, əgər bəzi solcularımıza bir intiqadımız da olsa, budur ki, mənim nəzərimə, bu dostlar kifayət qədər inqilabi deyərlər. O inqilabi çilir ki, Marks öz onunla danışır. Bizim solçularda təəssüflə burjuva karakteri daha çox özünü buruzə verir. Burjuva nə deməkdir bir anlamda? Burjuvanın özünü, Marksdan da qabaq burjuva xislətlərini, yəni o Jean-Jacques Rousseau açıqlamış, bunun bir kitabı var, Emil, ki təhsil üçündür, təhsil haqqındadır. Rousseau orada burjuva xislətlərindən danışır və deyir ki, bu Emil gərək elə bir təhsil ala ki, o xislətlər bunda olmaya. Bu xislətlər nə mənədir? Ehtiyat eləmək, hesab kitab eləmək, hər zadı çörtçiyə salmaq və Marksdakı gətirib də o burjuvanı çox belə hərarətlə intiqad şəmşirinin altına aparıb, yalnız elə onun təbəqatı məsələsi deyir. Burjuvaçılığın özünün də bir seri davranış məsələləri var, əxlağı məsələləri var, hərəkət məsələləri var və inqilabi ruhiyyədən uzaq olma məsələsi var. Bizim solçuların çoxu qorxur ki, mən indi durub desəm, İranda rasizm var ya daxili kolonializm vardı, Həsən ağa ki, özü şeydir, farsdir, hərdəm gedirik, bir isyan çay içirik, o da narahat olacaq, durub deyəcək, filan kəs də getdi, təcziyyə tələb oldu, yapan türkist oldu.
Yəni mən baxanda, adam baxanda görür ki, bizimkilər çoxlu bu cür mülahizələrlə albayaxadılar. Bu inqilabi xislət deyil ki, yəni heç marksisti xislət deyil. Marks deyir, vur o cür zatları dağıt. Gör, təzə fikirdir, yeni fikirdir, cəməni hərəkətə gətirmək potensialı var, get yapış ondan. Nəinki dur hələ sal çörkçüyə, sal çıx ki, belə desəm Həsənin xoşu gələcək, o cür desəm Hüseynin acığı gələcək, elə yerimizdə otursaq yaxşıdır, nəm kəcdar o məriz filan. Ondan da marksistçilik olmaz. Bir marksist insan birinci vəhlədə gərək inqilabi bir karakterə sahib ola. İnqilabi karakter, yəni inqilabi düşüncəni, inqilabi fikri mənimsəmək və o əsasda yola çıxmaq. Və ümid ki, elə o cür olacaq, əlbəttə hamı solçularımız bizim də o cür deyirlər, vəli adamlar var ki, o cürdürlər, ümid ki, o dostlarımız da biraz elə ciddi halda marksist olsunlar və inqilabiləşsinlər. Ki, görək bu Azərbaycan məsələsini nə eləyəcək. Əziz dostlar, çox-çox sağ olun. Mən bir daha önümüzdə gələn azərbaycanlıların həmrəlik gününü hamıya təbrik deyirəm, hamını təbrik edirəm. Saygılı adminlərimiz, hörmətli Leyla xanım, Həbib bəy, Təbriz bəy, Qızıl baş bəy, əlləriz ağrımasın, yorulmayasınız. Və hörmətli dostlar, hamınız sağ olun. Çox-çox minnətdaram ki, bu ləhzəyəcəndə qaldınız, bu bəhsləri qabağa apardıq.